Salam, hər vaxtınız xeyir olsun, əziz tələbələr. Mən Fərəcov Hikmət. Bu gün sizlərlə 21 aprel tarixində kursumuzda keçirilən sınav imtahanının mənfilikdən olan suallarına bir yerdə baxacaq. Vaxt itirmədən keçəliyə suallarımıza. İlk sualımıza başlayaq. 46-cı sualımız mətn məntiqi tərkibindən aid. Sualımızın şərtini tanış olduq. Eyni keyfiyyətdə olmayan K, L, M, N və E şamları eyni anda yandırıldıqda müxtəlif vaxtlarda qurtarılır. Deməli, bizim 5 tane şamımız var və bunların yanma müddətləri bir-birindən fərqlənir. Azdan çoxa doğru bunları sıralamağa çalışsa, bizim işimiz daha asan da olar. Çünki elə sualın şərtində də, sonda da belə bir nüans bizdən soruşur. Tez gətirib bunları yazıram. 1, 2, 3, 4, 5. Azdan çoxdan aza doğru bunları sıralamağa çalışacağım. Bunun heç bir fərqi yoxdur. Yuxarıdan aşağıya, soldan sağa. Siz necə qəbul etmək istəyirsiniz? Mən yazdığım hissədə çoxdan aza doğru sıralamağa çalışacağım. İlk cümləmizdədir. Ən uzun müddətdə yanan şam daha keyfiyyətlidir. Aha, bir şamımız demək keyfiyyətlidirsə, onun yanma müddəti də çox olmalıdır. İkinci cümləmizə baxaq. M şamının yanma vaxtı N və E şamlarından daha uzundur. Yəni sıralamada mən M-i N-dən də, E-dən də daha yuxarıda yazmalıyam. Çünki M-in yanma müddəti daha çoxdur. Hələ ki bilmirəm haradadır, ona görə qıraqdan qeyd edirəm. Sıralamada yazıb yazmalıyam. Növbəti cümləmizə deyir ki, keyfiyyətli şamlar daha bahalıdır. Buradan belə bir qərara gəldik ki, əgər bir şam bahalıdırsa, deməli o keyfiyyətlidir, həm də yanma müddəti daha çox. Qeyd olaraq yadımızda saxlayırıq. Sonra deyir ki, K şamının keyfiyyəti yalnız L-dən aşağıdır. Əla, bu artıq dəqiq bir cümlədir. Bizə deyir ki, K yalnız L-dən aşağıdırsa, deməli L sırada birinci imiş, K da ikinci imiş. K sadəcə L-dən aşağıdır. Bunun keyfiyyəti aşağıdırsa, yanma müddəti də elə bu şəkildə olmalıdır. Çünki hamısı eyni mənalıdır. Daha sonra sonuncu cümlədə də bizə deyir ki, yox, sonuncu cümləyə keçməzdən əvvəl ilk ikini bildirik. L-dir, K-dır. Üçüncü yerdə duran şam da biz təyin edə bilərik. Üçüncü yerdə duran şamımız M olmalıdır. Nəyə görə? Çünki M digər şamlardan daha uzun müddətdə yanır. İndi qal bizdə sadəcə dördüncü və beşinci sırada duran şam var. Onu necə təyin edirik? Sonuncu cümlədə artıq bunu bizim üçün dəqiqləşdirir. M-dən sonra daha keyfiyyətli şar M-dir. Deməli, dördüncü sırada E şam dayanmalıdır. Sonra da bir yana qaldı N şamımız. Artıq bunların hamısını düzmüşük. Baxaq görək, sual hissəsində bizdən nəyi soruşurlar? Bir, M və N şamları eyni anda yandırılırsa bir müddətdən sonra K, L, E şamları eyni zamanda yandırılırsa. Hansı iki şam eyni anda qutara bilər? Deməli, ilk öncə üçüncü və beşinci yerdə olan şamlarımızı yandırırlar M ilə L-i. Daha sonra da digərlərini başladılar yandırmaya. Hansı eyni anda qutara bilər? Təbii ki, M və L şamlarımız eyni anda qutara bilər. Nəyə görə? Normalda M L-dən daha uzun yanır. Amma birinci M yandırmışam, bir müddət keçibdir L yandırmışam. Artıq bunların yanma müddəti eyni ola bilər. Yəni eyni anda qutara bilər. Doğru cavabımız da olur. C variantı. Vaxt itirmədən keçirik növbəti sualımıza. 47-ci sualımızda qeyri-aşkar operatorlara aid sual nümunəsidir. İki dənə fərqli operatorumuz var. Kvadrat operatoru və dairə operatoru. Hər ikisinin qaydasını təyin etməyə çalışacağız. Elə birinci başlayaq kvadratdan. Görək hansı əməliyyatı yerinə yetirmiş. Baxıram 415-dən 66 alıblar, 313-dən 46. Ədədlərimiz olduqca böyükdür. Demişdik ki, ədədlər böyük olduqda bunları ədəd kimi yox, qruplaşdırıb baxmağa çalışaq. 2, 1, 1, 2 və yaxud da 1, 1, 1 formasında baxa bilərik. Burada nə ediblər? İlk iki rəqəmi ədəd kimi saxlayıblar. 41-in üzərinə son rəqəmin kvadratını gəlir. Yəni 5-in kvadratı 25-i gəlib, 6-lar 66. Həmçinin burada da ödəyir. 31-in üzərinə son rəqəmin 3-ün kvadratını gəlsək, alınır 40. Yəni 31-in üzərinə 9 gəldik, 40 alınır. Artıq kvadratın biz qaydasından əmindik. Bir dənə də digər operatorumuzun yerinə yetirdiyi əməliyyatı təyin etsək, işimiz bitir. Baxıram burada 37-dən 20, 72-dən isə 18 alınır. İndi 72-dən 18-i görəndə ağlımıza gələ bilər ki, 72-ni 4-ə bölüb 18 alaq. Amma burada 37-ni 4-ə böləndə 20 alınır. Ona görə də başqa bir əməliyyat olmalıdır. Burada yenə rəqəm kimi yaxınlaşıblar. 3 və 7-nin cəmi, yəni rəqəm kimi cəmləsək 3 və 7, 10. 2-yə vursam alınır 20. Həmçinin digərləri ödəyir. 72-nin rəqəmləri cəmi 7-nin üzərinə 2 gəldi 9. 2 ilə hasili bizə verdi 18. Artıq hər iki operatorumuzun qaydası bizə məlumdur. Sual işarəsini cavablandıra bilərik. İlk öncə başlamalıyıq mötərizədən. Riyaziyyatdan bildiyimiz kimi birinci mötərizənin içərisində hesablamalıyıq. Mötərizənin içərisində 532 yanında da var kvadrat operatorumuz. Kvadrat operatoru nə edirdi?
ilk iki rəqəmi olduğu üçün saxlayır, yəni 53-ün üzərinə son rəqəmin kvadratını gəlir. 2-nin kvadratını gəldik. 53-ün üzərinə 4 gəldim, 57. Yəni biz ikinci olaraq hesablamalıyıq. Bu dairə operatoru 57 bizə nə verir? 4 ədədin tərsinə, çünki 57 alacağıq. Bunun da qaydası rəqəm kimi toplayıb, yəni 5-in üzərinə 7 gəlib, 2-yə vurmalıyıq. 5-in üzərinə 7 gəldik. 12, 2-yə də vurdum. Doğru cavabımız olmalıdır. 24. A variantında verilir. Keçək 48-ci sualımıza. Bizə deyir ki, verilmiş açıq kubun digər açılışı aşağıdakılardan hansıdır? Aha, ilk öncə kuba baxıram. Bu kubun standart açılışı deyil. Kubumuzun standart açılışında bir dənə yuxarı düz olurdu. 4 dənə ortada, bir dənə də aşağı düz olurdu. Amma baxıram ki, bizdə elə deyil. Yuxarıda bir dənə, ortada 3 dənə, aşağıda 2 dənə. Bunu ilk öncə standart bir açılışa gətirməyə çalışıram. Kubu standart açılışa gətirərkən elə üzü və ya üzləri fırlatmalıyıq ki, 90 dərəcə fırladıqda tam yerində dayanmış olsun. Yəni bir dəfə fırladığında normal standart vəziyyətə gətirmiş olur. Hansı üzdür? Burada da bu üç bucağımızdır. Bunu bir dəfə 90 dərəcə fırlatsaq gəlib öz yerində dayanmış olur. Xəttimiz gəlib düşdü bura. Artıq bunun dışında nəzər yetirməsək də olar, bu artıq bizim kubumuzun standart açılışıdır. Buna əsasən artıq biz qonşu üzlərimizi, qarşılıqlı üzlərimizi ayırd edirik. Paralel üzlərimiz hansı olur? Yuxarıda və aşağıda qalanlar. Bu üç bucaqla kvadrat. Daha sonra düz oxla iki oxumuz. Bu əyri oxladı dairə bir-birinin qarşılıqlı üzlər. İndi variantlarda baxaq görək hansı variantları silə bilərik. İlk öncə qarşılıqlı üzlərə görə. Qıraqdan da qeyd edək. Dairə ilə bu əyri xəttimiz qarşılıqlı üzlər idi. Daha sonra kvadrat və üç bucağımız. Bir də bu düz xəttlə kiri xəttimiz bizim qarşılıqlı üzlərimiz idi. Baxaq görək variantlardan hansını silə bilərik. Elə sonuncu Y variantını tez taparaq silirəm nəyə görə? Burada baxıram ki, bir xətlə dairəni paralel üzlər olaraq verirsə Y variantı bizim doğru cavabımız ola bilməz. Daha sonra hansı variantı silə bilərik? D variantında hələ ki ödür. Bunu standart açılışa gətirsək, xəttimiz ya düşəcək bura. Baxın, bir xətlə bu iki xəttimiz qarşılıqlı üzlərdir. Əyri xəttlə dairə, kvadratında üç bucağımız hələ ki qarşılıqlı üzlərdir. Qarşılıqlı üzlərə görə bir səhvimiz yoxdur. Qonşu üzlər sonra müqayisə edəyik. Sonra baxıram C variantında ödür mü? C variantına baxsaq, C variantında da ödür, bir sıxıntımız yoxdur. Üç bucaqla kvadrat qarşılıqlı üzərdir. Düz xəttlə digər xətt. Burada da bir sıxıntımız yoxdur. Ödəməyən digər variantımız hansıdır? A variantına baxsaq, A variantında da bir sıxıntı yoxdur. Bir dənə B variantında normal açılışa gətirək. Baxaq görək ödəyər mi? Burada baxıram 2-2-2 üzərdir. Ortada 4 dənə üzümüz olmalıydı. Hansını fırladıram? Bir bu aşağıdakı oxu fırlada bilərəm. Gəlib dayanır burada. Bu şəkildə. Bir də ən soldakı üzümüzü fırlada bilərik. Gəlib düşür o da buradakı vəziyyət. Artıq bizim kubun standart açılışını görə bilərik. Baxaq görək qarşılıqlı üzlərimiz hansıdır. Bunları silək gözümüzə görünməsini daha rahat seçmək üçün. Yuxarıda qalan üzlərimizin biri iki xətli oldu, biri üç bucaq oldu. Bunlar bizim qarşılıqlı üzlərimiz deyildi. Yəni B variantında biz qarşılıqlı üzlər görə silə bilərik. Qalmışıq 3 dənə variantın arasında. Doğru versiyamız ya A, ya C, ya da D variantı. Bundan sonra artıq biz qonşu üzlərində bir-birindən vəziyyətinə baxmalıyıq. Yəni eyni bir kubsa qonşu üzlərin vəziyyəti dəyişməz qalmalıdır. İlk öncə rahatlıqla silə biləcəyim variant C variantıdır. Nəyə əsasən sildik? Baxıram burada. Bu oxumuz üç bucağın dik tərəfinə baxıbdır. Amma C variantında ox üç bucağın oturacaq hissəsinə baxıbdır. Ola bilməz. Demişdi ki, vəziyyət eyni qalmalıdır. A və C variantında həmin ox üç bucağa görə baxdıqda hər iki variantımız ödür. Ona görə başqa bir yerə baxmağa çalışıram. Başqa bir yerdə hardan baxa bilərik? Seçə biləcəyimiz rahat hissə bu oxla ikili oxdan da görə bilərik deyəsində. Burada baxıram. Verilən kubda bu oxumuz ikilinin elə bir oxsuz istiqamətinə bax. İkisində de ox yoxdur. İkisində. Amma D variantında o şəkildə verilmirdi. D variantına baxsaq bu oxumuz baxan istiqamətdə digər bir gündə ox hissəsi düşür. D variantımız ona görə silə bilərik. Bir dənə ilkin variantımız A variantı qaldı ki, burada bütün variantlara əsasən, bütün üslərə əsasən hər bir şey doğrudur. Heç bir səhvimiz yoxdur. Növbəti sualımıza keçəliyik. 90-49-cu sualımız şəkil cədvəllərinə aid sualımızdır. Baxırıq burada nəyi? Sadə bir sualdır. Sətir və ya sütun üzrə bir qanun uyğunluğu axtarmağa çalışıram. Sətir üzrə bir qanun uyğunluğu var. Birinci şəklin üzərinə ikincini cəmləyibdir. Yazıbdır sonda nəticə kimi. Yəni birinin üzərinə ikincini qoyub yazıbdır sonda. Eyni əməliyyatı mən digər sətirdə də eləməliyəm. İndi birinci üzərinə ikinci şəkil gəlib olduğu kimi heç bir dəyişiklik eləmədən yazmalıyıq sonra.
Çəkməyə ehtiyac yoxdur, variantlar buna baxmalıdır. Bu ox sol tərəfdə olmalıdır. Variantlardan basaq. A variantını da ödəmir. C variantını da ödəmir. D variantında ümumiyyətlə bir şey yoxdur. Y variantında da əslində ödəmişmiş. Elə bir dənə hostəyə görə baxanda doğru cavabımız B variantı qalır. Aşağıya da basaq, əmin olaq. Burada da bunun üzərinə nəyisə əlavə edib sondakı fiquru əldə etməliydik. Ortada qalan hissəyidir. Təbii ki, B variantımız tamamilə doğru olur. Növbəti sual 49-dan sonra keçiriləcək 50-ci sualımıza. 50-ci sualda qeyri-aşkar cədvəllərə aid sualdır. Yenə eyni şəkildə sətir və ya sütun üzrə bir qanun uyğunluğu axtarmağa çalışdım. Mənə verilən ümumi sətir, yəni məhsul olmayan sətir və sütunlara baxmağa çalışacağım. Bir, üçüncü sütunda bütün qiymətləriniz verilir. Bir də birinci sütunda bütün qiymətləriniz verilir. Və baxıram ki, ədədlər burada arta-arta davam edir. 4, 11, 32, 95, həmçinin birinci sütunda. Bu şəkildə arta-arta davam edir. Təyin edə bilərik ki, bu artım necədir? Baxıram, üçüncü sütunda daha rahatdır, çünki ədədlərimiz nisbətən böyükdür. 4-dən 11-i necə ala bilərik? 4-ü 3-ə vursam 12, 1 çıxıblar, yazıblar 11. 11-i 3-ə vururlar 33, 1 çıxıb, yazıblar 32. 32-ni 3-ə vursaq 96, 1 çıxıb 95. Həmçinin eyni qayda birinci sütunlara ödənir. 1-i 3-ə vururam 3, 1 çıxıram 2. 2-ni 3-ə vurdum 6, 1 çıxdıq 15. 5-i 3-ə vurdum 15, 1 çıxdım 14. İşte artıq hər şey bizə məlumdur. B və D-nin qiymətlərini tapa bilərik. Birbaşa baxıram. B-nin qiymətini tapmaq üçün özündən əvvəldəki ədədi 5-i 3-ə vurdum 15, 1 çıxdım, B-nin qiyməti oldu 14. D-nin qiymətini tapmaq üçün də 59-u 3-ə vurub 1 çıxmaq lazımdır. 59-u 3-ə vurduq 177, 1 də çıxdıq 176. Səhv vurub çıxmadınız. Aha, bizdə sualda nəyi soruşdular? D və B-nin fərqini soruşdular. D-mizin qiyməti oldu 176, D-mizin qiyməti oldu 14. 176-dan 14-ü çıxdı. Doğru cavabımız olacaq 162, Y variantı. Keçiriləcək 51-ci sualımıza şifrələr mövzusuna aid bir sualdır. Baxıram, sol tərəfdə bizə 5 dənə söz verilibdir. Bunların kodlarda onun qarşı tərəfində verilib. Sualda da, yəni hər bir hərfin kodunu tapdıqdan sonra sual hissəsini cavablandıra bilərik. İlk öncə bura baxaq. İpucu olaraq nəyi görə bilərik? Baxıram nəyə? Sara sözünün ikinci və dördüncü hərfi eynidir. Başqa heç bir sözdə də belə bir şey baş vermir. Rəqəmlərə baxıram. Hər hansısa bir ədəddə ikinci və dördüncü rəqəmlər eyni olmalıdır. Elə bu qarşısında verir ki, 8151. Xoşbəxtlikdən hələ tez gətirib üzərinə yazaq. 8, 1, 5, 1. Buradan əldə etdiyimiz rəqəmlərə görə başqa sözlərdə artıq tapa bilərik. Misal üçün, R-nın kodunun 5 olduğunu bilirəmsə, anar bitir 5-dən deməli. 5-dən bitən ədədimiz hansıdır? 1415. Gətirib üzərinə yazaq. 1, 4, 1, 5. Daha sonra nəyə tapa bilərik? Arzunun ikinci hərfi R, yəni ikinci rəqəmi 5 olan ədədi seçməyə çalışıram. Bu harda verilibdir? 1572. 1, 5, 7, 2. Bunu da pirdik. İki dənə qalıbdır. Bir lalə, bir dənə A gəlir. A-nı tapmışıq ki, A-nın kodu 1-dir. Onunla birdən başlayan istifadə edilməliyimiz hansı qalıbdır? 1906. Yazdım A, B kodları olaraq. Lalə'ye de bizim bir tane kodumuz kalktı. 6, 1, 6, 3, 3. Bitti, gitti. Her şeyin artık bütün rəqəmlərin, hərflərin, kodlarını tapmışıq. Bizden soruşan ifadənin qiymətini tapa bilərik. Rəna çıxılsın, nanə. R-ya baxaq. R-nın kodunu 5 olaraq təyin edilmişdir. Yazdım 5. E-nin kodunu tapmışıq ki, Lalə'nin son hərfindən 3'dür. N-nın kodunu anların ikinci hərfindən 4 olaraq qəbul edə bilərik. A-nı da belə arzudan birinci rəqəmi götürək 1. Nanə də yazaq, çıxılsın nanə. N-nı 4 demişdik. A-nı onsuz da tapmışıq. 1, N, 4, E-miz də oldu 3. 5341-dən çıxmalıyıq 4143. 6-6-da çıxaq. 11-dən 3 çıxdım, 8. 1 vahid demişdik, burada qalmışdı 3. 3-dən 4 çıxa bilmirəm, 13-dən getdim. 13-dən 4 çıxdım, 9. 1 vahid demişdik, burada qalmışdı 2. 2-dən 1 çıxdım, 1. 5-dən də 4 çıxdıq, 1. Yəni, oldu 1198. A variantı olacaq doğru versiyamız. Keçiriləcək 52-ci sualımıza. Növbəti mətnin məntiqi təhlili biraz böyükdə hərsən görək. Verilənləri oxuyaq görək bizə hansı məlumatlar verilir. Deyir, Elmira, Ləman, Lamiyə, Bakı Yevlası Naftalanda işləyirlər. Onlardan biri mühasib, digəri menecer, üçüncüsü isə iqtisadçı işləyir. Onların stajı 4, 6 və 8 ildir. Ümumiləşdirsək, bizə mətndə 4 dənə məlumat verir. İnsanlar, onların işlədiyi şəhərlər, peşələri bir də stajlar. Bu verilən məlumatları hamısını alt alta qeyd edəsək, bütün verilənləri təyin edə bilərik.
Gətirib yazıram ümumi olaraq. Şəxsdən söhbət gedir. Şəxs. Daha sonra bunların peşəsi var idi. Peşə yazdıq. Daha sonra bunlar hansı şəhərdə yaşayırlar və nə qədər stajları var? Staj. Bildiksə gətirib bütün məlumatlarınızı alt-alta qeyd etməyə çalışacağım. Birinci cümlədə nədir? Leman menecer deyil, iş stajı 8 idi. Şəxsimiz deməli Leman. Söhbət Leman edir. Yazdım Leman. Peşəsi haqqında bizə bir məlumat verildi ki, bu menecer deyil. Yazıram menecer üzərinə. Xətt çəkirəm ki, yəni menecer ola bilməz. Və iş stajı haqqında da məlumat verildi ki, iş stajı 6 idi. Hansı şəhərdə yaşadığı haqqında hələ ki bir məlumat yoxdur. Ona görə şəhər hissəsini boş saxlayıram. Keçirək növbəti cümləmizi oxumaq. Digər cümlə deyir. İqtisadçı olan Lamiyənin iş stajı. Aha, söhbət deməli Lamiyədən gedir. Şəxsimiz Lamiyə. Peşəsi bunun iqtisadçı imiş, çünki deyil iqtisadçı olan Lamiyə. Bu hissəyə yazaq, iqtisadçı, qısa da yazsaq kifayətdir. İş stajı Yevlaxda işləyən iş stajından çoxdur. Aha, iş stajlarında əlimizdə 4 və 8 qalıb, çünki 6-nı Ləmana demişik. Lamiyənin iş stajı 4 ola bilməz, çünki kimdənsə çox olmalı. Deməli, Lamiyənin iş stajı 8 idiymiş. Gətirib buraya yazın. Bir də bu cümlədə bizə bir dənə məlumat vermişdi ki, Lamiyənin iş stajı Yevlaxda işləyən iş stajından çoxdur. Yəni, dolayı yoldan biz başa düşdük ki, Lamiyə Yevlaxda işləmir. Çünki Yevlaxda işləyən Lamiyə fərqli-fərqli şəxslərimiz gibi. İndi, baxıram, sonuncu hissədə biz iki dənə şəxs yazmışız, bir dənəsi qalıb. Kim qalıbdır? Elda. Gətirib yəni, sonuncunu da yazsam, bura Elmira. İndi digər məlumatlar. Başqa bir məlumatımız var mı? Sonda bir dənə deyibdir ki, bizə mühasib naftalında işləyir. İlk öncə baxaq görək mühasibimiz kimmiş. Leman menecer deyildi. Belə bir məlumatımız var. İqtisadçı da ola bilməz. Çünki iqtisadçı artıq Lamiyədir. Deməli, Lemanın peşəsi mühasibmiş. Bura gətirək yazaq mühasib. Onda Elmiraya bircə dənə peşə qaldı. Elmiranın peşəsi menecermiş. Buraya yazdıq menecer. Başqa nəyi tapa bilərik? Elmran stajını da tapa bilərik ki, 6-8 var. İstifadə edilmədiyimiz stajlardan bir dənə qalıbdır, 4. Bunu da qeyd edək. İndi sondakı cümləmizi bir daha oxuyaq. Mühasib naftalandı işləyirmiş. Mühasib Ləmandır. Deməli, Ləman işləyir. Naftalandı. Şəhər hissəsini yazıram. Naftalandı. Lamiyə və Elmran şəhər qaldı. Lamiyə haqqında məlumatımız var ki, yer vaxtı işləmir. Naftalandı da işləyə bilməz. Deməli, Lamiyə işləyir. Bakıda. Elmiraya da sadəcə bir dənə şəhər qaldı. Elmiraya da qaldı. Yevlax şəhər. Üçün, bütün məlumatlarımız artıq bizə məlumdur. Bu nəyə əsasən iki dənə sualımızı rahatlıqla cavablandıra bilərik. Baxaq ilk öncə 52-ci suala. 8 il iş stajı olan kimdir və hansı şəhərdə işləyir? 8 il iş stajı olan Lamiyədir. Harada işlədi? Bakıda. Lamiyə, Bakı bizim doğru cavabımız olmalıdır. A variantı. Növbəti sualımıza baxaq. 53-cü sualda Naftalanda işləyən Nazim nədir və iş stajı neçə ildir? Naftalanda işləyən Ləman tapmışıq. İş stajı da 6. Ləman 6 bizim doğru cavabımız olmalıdır. B variantı tamamilə doğrudur. İki sualımızı da belə yola saldıq. Keçəcəyik növbəti sualımız analogiyaya aid bir sual olmalıdır. Baxıram, yorğunluq iş. Necə bir əlaqə var? Axtaraq. Deyə bilərik ki, iş yorğunluğa səbəb olur. İndi baxıram, nə qürura səbəb olur? Variantlardan yola çıxsaq, bir dənə C variantı üzvün gəlir ki, uğur, qürura səbəb olur. Yəni, uğur qazandıqda qürur vardır. Belə də yorumlaya bilərik. Keçid edək 55-ci sualımıza. 55-ci sualımız şəkillər analogiyasına aid bir sual. Birinci fiqurdan ikinci fiquru almaq üçün hansı bir əməliyyat yerinə yetirdilərsə, eyni əməliyyatı biz də sual işarəsində tətbiq etməliyik. Baxıram, görüm nə oldu. Ən aşağıdakı bu rombumuzu 90 dərəcə fırladaraq və ölçüsünü dəyişmədən yuxarıya yazıb. Sadəcə fırladım. Eyni əməliyyatı yerinə yetirirəm. Aşağıdakı fiquru 90 dərəcə fırladım. Düz axını 90 dərəcə fırlatdıq. Belə gəldi, durdu dik forma. Daha sonra nə edib? Ortadakı fiqurdu kiçildib yazıbdı yuxarıdakı fiqurun içərisində. Bizdə kvadratdır. Onu kiçiltdim yazdım bunun içərisində. Ən yuxarıdakı fiqurumuzu nə edibdi? Onu da 180 dərəcə də fırlatmış kimi adlandıra bilərik. Tərsinə də çevirmək kimi adlandıra bilərik. Heç bir fərqi yoxdur. Yəni, bu fiqurumuzu trapesiyamızda 180 dərəcə fırlatsaq, gəlib dayanacaq belə təxminən bu şəkildə. Çəkdiyimə uyğun bir dənə variant axtarmağa çalışsaq, bu D variantında öz əksini tapır. Mən biraz əyri çəkmiş ola bilərəm. Növbəti sualımıza keçirəcək 56-cı sualımız ardıcıllığa aid bir sual. Baxıram, ardıcıllığımız arta arta davam edibdir və fikir versək, ardım çox kəskin deyil.
Yəni az-az artıqdır. Ona görə aralarındakı fərqə baxa bilərik. 2-dən 4 almaq üçün 2 vahid artıqdır. 4-dən 6 almaq üçün yenə 2 vahid artıqdır. 6-dan 9-a 3 vahid artıb, 9-dan 12-yə 3 vahid. Daha sonra 4 vahid artıbdır, 16-dan 20-yə yenə 4 vahid. 20-dən 25-ə 5 vahid, 25-dən 30-a 5 vahid bir artım müşahidə olur. Şimdi hamısını yazdıq, baxaq görə bir qanuna uyğunluq var mı? Bəli var. 2 dəfə 2 vahid artıb, 2 dəfə 3 vahid, 2 dəfə 4 vahid, 2 dəfə 5 vahid, deməli növbəti 2 dəfə 6 vahid, 6 vahid artıb. Yəni 36 vahid artıq olur. 36 yenidən 36 6 vahid olur, artır olur 42. Doğru cavabımız C variantı. Növbəti sualımız 57-ci sualımız. Yenə bir qeyri-aşkar fərqli mövzusuna aid sual. Baxıram. 52 və 63-dən 9, 93 və 42-dən 12, 50 və 84-dən 20 alır. Analiz edib baxıram ki, ədədlərimiz olduqca böyükdür, amma nəticə olaraq alınan ədədlər kiçik ədədlər. Onlara görə buna ədəd kimi yox, rəqəm kimi baxmaq lazımdır. Topluyuram, çıxıram, vururam, yəni ola biləcək ehtimalları bir-bir yoxlamaq lazımdır. Mən birbaşa olan versiyanı deyirəm. Rəqəmləri fərqinin hasil kimi baxdım. Yəni 52-nin rəqəmləri fərqi 3, 63-ün rəqəmləri fərqi 3. 3-dən 3-ün hasili bizə verir 9. Həmçinin ikinci də verir. 93-ün rəqəmləri fərqi 6, 42-nin rəqəmləri fərqi 2. 6-nı 2-yə vurublar, 12. 50-nin rəqəmləri fərqi 5, 84-ün rəqəmləri fərqi 4. 5-i 4-ə vurdum, 20. Sual hissəsinə baxıram, 31-in rəqəmləri fərqi bizə verir 2, 92-nin rəqəmləri fərqi 7. 2 və 7-nin hasili də bizə verəcək 14. Doğru cavabımız oldu, C variantı. Növbəti keçiriləcək 58-ci sualımıza yenidən analogiya sualıdır. Verilən sözlər cütünün əlaqəsində analoji olan variantı seçməliyik. Baxaq görək, ədəddən rəqəmin necə bir əlaqəsi var. Rəqəmlər 1-dən 9 və yaxud da 0-dan 9-a kimi adlandıra bilərdik. Bunlar rəqəmlərdir. Bunlar da birləşib əmələ gətirir ədəddir. Yəni rəqəmlər birləşərək ədəd əmələ gətirir. Rəqəm ədəd bir-birindən fərqli anlaşılır. Rəqəmlər birləşib ədəd əmələ gətirir. Belə bir variantı seçməliyəm. Üzlər birləşib sifət əmələ gətirir. A variantı yanlış bir anlaşılır. Dəmirlər birləşib avtomobil əmələ gətirir. Qızlar birləşib oğlan əmələ gətirmir. Virgüllər birləşib nöqtə əmələ gətirir. Amma Y variantımız doğrudur. Sözlər birləşib cümlə əmələ gətirir. Y variantımız tamamilə doğrudur. Keçid edək 59-cu sualımıza biraz daha genişləndirim ümumi görə. Sualın şərti nədir? Deyir, iki dost oyun oynayır. Birinci oyuncu 1, 2, 3, 4, 5 ədədlərindən birini seçir və ikinciyə deyir. İkinci oyuncu yenə 1, 2, 3, 4, 5 ədədlərindən birini deyilmiş ədədə əlavə edərək cəmi ikinciyə deyir. Sonra birinci oyun seçdiyi ədədin üzərinə 1, 2, 3, 4, 5 ədədlərindən birini əlavə edərək cəmi ikinci deyir və bu proses bu şəkildə davam edir. İlk olaraq 36 ədədini deyən oyuncumuz qalib sayılır. Buna əsasən deyir ki, aşağıdakılardan hansı mütləq doğrudur? Oyunu bir dəfədən mən yazmağa çalışırım necədir? İki dənə oyuncumuz var. Bu birinci oyuncumuzdur. Bu da bizim ikinci oyuncumuz olsun. Bunlar oyun oynurlar. Oyunun məqsədi də 36-ya çatmaqdır. Misal üçün deyək, birinci oyuncumuz 1 deyir. İkinci oyuncu 1-in üzərinə 2 gəlir. Misal üçün deyir 3. Üçüncü oyuncu 3-ün üzərinə 4 gəlib deyir 7. Daha sonra bu 5 gəlib deyir 12. Bu şəkildə davam edir. Sırayla bu şəkildə deyirlər. Kim 36-ya birinci çatdısa o qalib sayılır. Deyir buna görə aşağıdakılardan hansı mütləq doğrudur? Birinci cümləmizə deyir ki, elə bir strategiya var ki, ikinci oyuncunun oyundan asılı olmayaq, birinci hər zaman qalib olur. Elə bir strategiya var ki, birinci oyuncunun oyundan asılı olmayaq, ikinci hər zaman qalib olur. Oyuna başlayan həmişə qalib olur, oyuna başlayan həmişə məğlub olur. Bu oyunda qalib gəlmək üçün heç bir strategiya yoxdur. Burada doğru cavabımız olacaq. İkinci versiya, yəni elə bir strategiya var ki, birinci oyuncunun oyundan asılı olmayaraq ikinci hər zaman qalib olur. Bu strategiya nədir? Bunu izah etməyə çalışırıq. İki dənə oyuncumuz var. Elə bu şəkildə yazıram. İkinci hər zaman necə qalib ola bilər? Yəni ikinci başlayan. Aha. Misal üçün, birinci oyun heç bir fərqi yoxdur. Necə deyilirsin? Misal üçün, 1, 2, 3, 4, 5-dən dedi 4. İkinci oyuncu həmişə onu 6-ya tamamlayacaq. Yəni üzərinə 2 gəlib deyir 6. Misal üçün, bu üzərinə yenidən 3 gəlib deyir 9. Mən də 6-ya bölünən ədədi tamamlayacağım. Yəni deyirəm 12. Daha sonra üzərinə 1 gəlir. Misal üçün deyir 13. Yenə mən 6-ya bölünən ədədi tamamlayacağım. Üzərinə 5 gəlib deyirəm 18. Daha sonra misal üçün bu 2 gəlib desin 20. Mən yenə 6-ya bölünən ədədi tamamlayacağım. Yəni 24-ə. Daha sonra 24-ün üzərinə gəlib desin 5 gəlsin. Tutaq ki 29. Yenə mən 30-a tamamlayacağım. 6-ya bölünən ədədi.
30'dan sonra ne deyir desin. Yani 31'de desə, 32'de, 33'de, 34'de, 35'de. Ne deyirsə desin, mən yine üzerine 3 gelerek tamamlayacağım 36'ya. Yani her defa 6'ya bölünen ədədi tamamlayıp gedirəm deyə 36'ya da həmişə ikinci oyuncumuz çatmış olur. Yani strategiyamız belədir. Birinci oyuncu ne edirsə eləsin, ikinci oyuncu əgər strategiyanı bilirsə həmişə qalib olur. Burada üçüncü və dördüncülər nəyə görə səhv olur? Bəlkə də üçüncü və ya da dördüncü fikirləşə bilərik. Oyuna başlayan həmişə qalib ola bilməz. Yəni oyuna başlayan elə bir səhv eləyər ki, məğlub olur. Yəni belə həmişə sözünə görə səhv. Daha sonra oyuna başlayan həmişə məğlub olur. Belə bir anlayış da yoxdur. İkinci oyuncu elə bir səhv eləyər ki, oyuna başlayan qalib olur. Mütləq diye bir anlayış ola bilməz. Sonra da demişdi ki, bu oyunda qalib gəlmək üçün heç bir strateji yoxdur. Xeyr, var. Strateji da mən izah etdiyim formada iyidir. Cavabımız olacaq B variantı. Keçid eləyək 60-cı sualımıza. 60-cı sualımız şifrələrə aid bir sualdır. Şifrələr və qeyri-aşkar operatorların birləşməsi adlandırmaq olar. Bu tipli suallarda əksərən sait samit sayına əsasən bir qanun uyğun olur. Ona görə də yaxşıdır ki, bütün sözlər sait və samit sayılarını bir yerdən yazırıq. Daha sonra da buna qeyri-aşkar operator sualı kimi yanaşa bilərik. Skaneyədə 4 dənə samit var, 2 dənə sait. Yəni 4 2 dənə istifadə edərək 12 aldım. Birinci yerə samit yazdım, ikinci yerə də sait yazdım. Digər bütün sözlərdə de eyni ardıcıllıqla yazaq. Yəni bir yerə samit yazmışıqsa bütün sözlərdə eyni şəkildə davam edir. Tam tersi sözündə 1 2 3 4 5 dənə samitimiz var, 3 dənə saitimiz var. Outlar 24. Processor sözündə tez sayaq 1 2 3 4 5 6 dənə. Deməli bizim var samitimiz, səhv saymadımsa 3 tane de saytımız var. 6 istifade ederek elde ettikler 27. Sual işaretinde de yani mademde de 3 tane samit, 2 tane sait var. Biz ne olduğunu toplaya çalışacağız. Daha sonra bu formada yazılır. Sayda bir qeyri aşkar operatör tipli sual kimi bakın. 4 2'den 12 alabilirim. 4 tane 2'ni toplasam 6. Sağ taraftaki de 2'ye vursam alırım 12. İkinci de bakın. 6 ile 3'ün 8. Sağdakı ədədə 3-ə vururam, 24. Üçüncü ədədə həmçinin diyor ki, 6 ilə 3-ün cəmi 9, vururlar 3-ə 27. Yəni, sayın cəmdirlər, vururlar sayın sayın. Mademdə də sayın və samitin ümumi sayı 5 dənədir. Vurmalıyıq sayın sayına, yəni 2. 5-i 2-ə vurdum, 10 olur bizim doğru versiyamız, yəni A variantı. Növbəti kəsdəliyə 61-ci sualımıza anagram sualdır. Verilən 5 tane sözden 4 arasında bir qanun olmalıdır. Tərkini seçmeye çalışmalıyız biz. İlk önce baxaq görək bu sözlerimiz nədir? Y variantından başlayaq. Y variantındaki sözümüz boş qap. Boş qap. D variantındaki sözümüz nəlbəki. C variantındaki sözümüz çəngəl. B variantındaki sözümüz fincan. Bunların hamısını tanıyırıq ki, mətbəxtdə istifadə etdiyimiz əşyalara tanıta bilərik. A variantındakı sözümüz bunlardan fərqlənir. A variantındakı sözümüz pilləkəndir. Pilləkəni mətbəxtdə əşya olaraq istifadə etmirik. Geçirik 62-ci sualımıza. 62-ci sualımızda qarışıq belə bu şəkildə xəttlər verilibdir. Nə olduğunu başa düşməyə çalışsaq, burada əslində rəqəmləri yazıblar. 1-dən 9-a kimi rəqəmləri yazıblar. Həm özlərini, həm də simetriyasını. Yəni necə? Birinci şəkli həm ortadan yarıya bölsək bu şəkildə, sol tərəfdə elə bil çatmış şəkildə 1 yazılır. Həmçinin 2-də də elədir. Yəni 1, 2-ni yazıblar, bir də 2-nin simmetriyasını. Daha sonra 3-ün özünü simmetriyasını. 4-ün özünü simmetriyasını. 5-in özü simmetriyasını. Daha sonra 6. Burada 7-nin öz və simmetriyasını yazıblar. 8-in öz və simmetriyası. Sual işarəsində də 9 ədədini bu şəkildə yazdım. Və bunun simmetriyasını biz yazmalıyıq. Bu da hansı variantda verilibdir bizə? B variantına verilibdir. Ortadan görəndə sadəcə biraz qarışıq kimi görünür. Bu tərəf 9-dur, bu da bunun simmetriyasıdır. B variantımız bizim doğru versiyamız olur. Növbəti sualımız 63-cü sualımıza keçdik. Deyir ki, 40%-li 120 litr duzlu su qarışığının üçdə biri boşaldılır, yerinə 20 litr su əlavə edilir. Yeni qarışığın duzluluğu neçə faizdir? Aha, deməli bizim əlimizdə 120 litr duzlu su var. Bunun üçdə birini boşaldırıq. İlk öncə tapaq görək 120-nin üçdə biri nədir? 120-nin üçdə birini tapmaq üçün 120-ni götürüb vurduq üçdə birə, yəni 40 litr. Yəni əlimizdə 120 litr duzlu su var idi. 40 litrini boşaldıq.
əlimizdə nə qədər qaldı? 120 dənə çıxdı. 40-ı əlimizdə hal-hazırda 80 litr su var, duzlu su var. Bir şey unutmamalıyıq ki, əgər biz məhlul da adlandıra bilək, yəni duzlu suyu boşaldırıqsa, bunun heç vaxt faizi dəyişmir. Yəni faizi yenə 40% qalır. Bunu necə başa düşə bilərik? Misal üçün, əlimizdə bir stəkan var, içərisində şəkər atıb qarışdırmışıq. Əgər bu stəkandan suyu gedir, tökülürsə, sadəcə su tökülmür. Oradakı şəkər də həll olunduğu üçün, yəni şəkər də oradan getmiş sayılır. Ona görə su qarışımını müəyyən qədər boşaldırıqsa, onun faizi, duzluluq faizi dəyişməz qalmalı. Yəni əlimizdə qalan bu 80 litr yenə 40% duzlu sudur. Buradakı faizimiz də bu məhlulun içərisindəki duzu bildirir. Yəni 80 litr bizdə duzlu su varsa, bunun 40% buradakı duzu miqdarını bildirir. Tapaq görək bizim duzumuz nə qədər? 80-in 40%-ni tapmaq üçün 80-i vururam 40-a, bölürəm 100-ə. Sıfırlarımız getdi. Bizdə qaldı 8 vurulsun 4, 32. Yəni 80 litr duzlu suyun 32 litri duzuymuş, qalan da su. Qalan nə qədərdir? 48 litrdə bizim suyumuz var imiş. Bu sualın ilk partiyası idi. Sonra demişdi ki, bu boşaldıqdan sonra, yəni 40 litr boşaldıqdan sonra yerinə 20 litr su əlavə ediblər. Yeni qarışığın duzluluğu neçə faizdir? Aha. Qarışığımızın duzluluğunu tapmaq üçün elə bir düsturdan istifadə edirik. Omega adlanır. Çox sadə bir düsturdur. Kimyadakı olduğu kimi çətin deyil. Maddəni, həll olan maddəni bölməliyik. Ümumi qarışığa vurmalıyıq 100%-ə. Qısa şəkildə yazım. Həll olan maddə bölünsün ümumi məhlul. Vurmalıyıq 100%-ə. Bizim həll olan maddəmiz, yəni məhlulda olan duzu, şəkəri və s. bilir. Bizdə duz var, elə duz yazılır. Yəni 32 litr bizim duzumuz var. Sonradan əlavə etdiyi suydur. Buna bir dəyişiklik eləmir. Bizim məhlulumuz nədir? Məhlul ümumi qarışım nəzərdə tuturuz. Bizim əvvəlcə əlimizdə 80 litr var idi. 20 litr də yenidən su əlavə etdik. Yəni ümumilikdə məhlulumuzun ağırlığı oldu 100 litr. Duzumuz 32, ümumi qarışığımız oldu 100 litr. Faizini tapmaq üçün yerinə götürür buradan 100%. Yüzlərimiz ixtisar getdi, sadəcə qaldı 32%. Yəni yeni qarşılığımız oldu 32%-li bir qarşılıq. Keçdiyək növbəti sualımıza. 64. sualımız analogiya aid bir sualdır. Baxaq görək necə bir əlaqə var. Roma İtaliyanın paytaxtıdır. İtaliya yerləşir Avropa qitəsində. Eyni şəkildə baxmayın. Birinci şəhər, ikinci ölkə, sonuncusu da olmalıdır. İtəsi yerləşdirdiyi tərəf. Şəhərlə adi şəhər yox, paytaxt şəhər olmalıdır. Baxıram, A variantı Ödemir. İran paytaxt şəhəri deyil. B variantına baxıram. İstanbul, Türkiyə, Avropa. Türkiyə Avropada yerləşir, amma Türkiyənin paytaxtı İstanbul deyil, Ankara. B variantını sen. C variantını da test edirəm, çünki birinci biz paytaxt şəhəri yazmışıq. Ottawa, Kanada, Amerika olsaydı doğru variantını götürə bilərdik. İndi qalmışıq iki variantın arasında. Doğru yazacağımız ya D variantıdır ya da Y variantı. Baxıram Y variantına. New York, ABŞ, Amerika. Birinci şəhər, ölkə bir tane veriblər, ama New York, Amerika, ABŞ'ın paytaxtı değil. ABŞ'ın paytaxtı başka olur. Y variantı sildik. Bir tane doğru cevabımız kaldı. Norveç'in paytaxtı. Herkesten Oslo'du. Norveç'e yerleşir. Avrupa. D variantı bizim doğru cevabımız oldu. Kesinlikle 65. soru. Bir qanun uyğunluğu əsasən sonrakı figürü müəyyən edin. Daha görək necə bir qanun uyğunluğumuz var. İlk öncə sadəcə nöqtələrə baxaq. Birinci figurda bir dənə nöqtə var. Sonra iki dənə, üç dənə, dörd dənə nöqtə sayı var. Beş dənə var. Bu bir ardıcıllıqsa, deməli növbəti figurumuzda altı dənə nöqtəmiz olmalı. Test nöqtə sayına görə silə biləcəyin variantlar sizdədir. B variantımız ödəmir. C variantımız ödəmir. Y variantımız ödəmir. Nöqtələr sayına görə ya A variantıdır ya da D variantıdır. Ona görə mütləq şəkildə biz oxu da təyin eləməliyik. Oxumuz necə baxıbdır? Dörtlü dörtlü baxsaq. Yuxarıya baxıb, aşağıya baxıb, sağa baxıb, sola baxıb. Yedindən yuxarıya baxıb, təzdən baxmalıdır deməli bizim şəkildə aşağı götürür. Həmin variantda A variantında əks olur. Yəni bütün istiqamətləri göstərir. Yuxarı, aşağı, sağa, sola. Yenidən yuxarı olmalıdır, aşağı. Və yaxud da ki, bunun fırlanma dərəcəsindən əsasən də yenə eyni variantı ala bilərdik. Keçdiyək növbəti sualımız 66-67 ikili bir sualdır. Mətnin məntiqi tərkibinə aid növbəti sualımızdır. Mavi rəngdən yazın daha yaxşı görürsün. Sualımızın şərtindən deyilmiş bu. İdman yarışlarında milliyyətləri Türk, Azərbaycanlı, Yunan, Alman və İngilis olan 5 tane idmançımız iştirak edir.
İdmançıların yaşları 22, 23, 24, 25, 26'dır və onlar futbol, güləş, taekvondo, voleybol və boks idman növlərindən mübarizə aparırlar. Verilən məlumatlarımızı ümumiləşdirsək. Deməli, bizə bir milliyyətlər haqqında məlumat verib, bir bu idmançıların yaşları haqqında bir məlumat verib və mübarizə apardıqları idman növləri haqqında məlumat verib. Yəni, məlumatımız ümumilikdə 3-dən. Yenə 6-6 qeyd edəsək, hansı idmançımız neçə yaşı var, hansı idmançıda yarışır, təyin edək isə 6-6 qeyd edilməyə çalışacaq. Yazdıq. Birinci məlumatımız milliyyət. Sonra. Bunun hansı idman növü buraya da idman növü. Sonuncu da bunların yaşlarını qeyd etməyə çalışıyoruz. Şimdi bir cümlələrimizi oxuyub analiz edin. İlk cümləmizdən deyir. Fərdi idman növlərində mübarizə aparan idmançıların yaşlarının cəmi 73-ə bərabər. Fərdi, yəni öz üçün yarışanlar deyir. Bilirik ki, futbol və voleybol komanda ilə oynanılan oyunlar. Qalanlar isə fərdi idman növləri. Hansılardır? Buraxdan qeyd edin. Güləş, taekwondo və boks. Deməli, bu idmançıların yaşlarının cəmi ümumilikdə olmalıdır 73. Hələ ki, bilmirəm hansı nə qədərdir. Bildikcə gətirib qeyd edin. İkinci cümləmizdə deyir ki, ingilis yaşı ən böyük olandır və o taekwondo və boksla məşğul olmur. Üstün. Buranı biraz daha uzadaq. Deməli, birinci məlumatımız nə oldu? Milliyyət olaraq söhbət gedir ingilisdə. Buraya yazaq ingilis. Bunun yaşı haqqında deyir ki, ən yaşlı olandır. Baxıram, yaşların arasında ən çox 26. Yəni, İngilisin yaşı 26'dır. Elədiyi idman növü haqqında da deyir ki, taekwondo və boks deyil. Amma dəqiq bilmək lazım. Qıraqda yazaq, taekwondo və boks ola bilməz. Üzərlərindən xəttini çək. Kesilədiyək növbət cümləsi. Deyir, milliyyəti ilə mübarizə apardığı idman növünün baş hərflərinin üst üstə düşən idmançı yaşca ən kiçik olan. Baxaq görək hansı ola bilər. Milliyyəti ilə apardığı idman növü eyni olur. Baş hərflər. Baxın, İngilis olsa, onsuz da İngilisi tapmışdır, amma İ ilə başlayan İngilisi idman növümüz yoxdur. Almanı axtarsan, A ilə başlayan bir idman növümüz yoxdur. Yunan'a uyğun Y ilə başlayan bir idman növümüz yoxdur. Azərbaycanlı olmayacaq, A ilə başlayan bir yox idi. Türk ola bilər mi? P ilə başlayan bir idman növümüz var, o da Tayvan. Üstü tapdıq. Deməli, Türk Tayvan'da məşğul olurmuş və yaşına görə o ən kiçik olan. Üstü qeyd edelim. Biz cədvəlimizi gətirib yazaq. Milliyyət oldu Türk. İdman növü oldu bunda Taekwondo. Yaşı da oldu ən kiçik. Yaşlarımızın arasında ən az olan 22. Yaşını gətirib yazıram 22. Gətirib aşağıda da tez qeyd edilir ki, Taekwondo'cunun 22 yaşı varmış. Deməli, güləş və boksçunun ikisinin bir yerdə yaşlarının cəmi olmalıdır 51. Baxaq görüyün də bunların yaşları necə olur? İkisinin cəmi 51 olması üçün. Biri əgər 23 isə fərz edirəm. Digər olmalıdır 28, amma yaşların arasında 28 yoxdur. Birinin yaşı 24 isə digər olmalıdır 27, cəm 51 olması üçün, amma 27-dir. Deməli, bundan başa düşdük ki, güləşçi və boksçunun yaşları biri 25-dir, biri də 26-dir, cəm olsun 51. Aha, deməli, tapdıq. Biri 25-dir, biri də 26-dir. Mən ingilisin yaşını bilirdim ki, 26. Onda hansı idmanı da tapa bilərəm? 26 ya güləş olmalıdır ya da boks. Bayaq demişdik ki, burada bizə məlumat olaraq demişdik ki, İngilis boksda məşğul olmalıdır. Deməli, İngilis boksda məşğul olunursa və 26 yaş varsa o güləşçi imiş. Buraya gətirib yazıram güləş. Buradan da qeyd edilir. Güləşçinin oldu 26 yaş. Onda boksçunun da yaşı olmalıdır 25. Bunu artıq məlumat olaraq tapdıq. Üçünün də cəmi 73 olsun deyə. Gətirək tez bunu cədvəlimizə yazaq. Milliyyət olaraq bilmirəm kimdir. Amma bu idman növü olaraq boksla məşğul olur və yaşı 25'dir. Gətirib bunu da cədvəlimizə qeyd edin. Daha sonra qalan cümlələrimizi oxuyaq. Dördüncü cümlədə deyir ki, voleybolla məşğul olan Yunandır və o futbolcudan daha böyükdür. Aha, Yunanımızı buraya yaza bilmərik. Çünki bu idmanla, boksla məşğul olurdu. Amma Yunan deyir, voleybolla məşğul olur. Digər yerdə yazırım. Yunan məşğul olduğu idman növü voleyboldur. Yazdım voleybol. Bunun yaşı haqqında da deyir ki, futbolcudan daha böyükdür. Elimizde olan yaşlara bakın. Deməli, voleybolçunun 25 yaşı ola bilməz, 26 yaşı ola bilməz, 22 yaşı ola bilməz. Bunun ya 23 yaşı var, ya da 24 yaşı var. Əgər o futbolçudan daha böyükdürsə, ən kiçik ola bilməz, 23 ola bilməz. Onda deməli, Yunanın 24 yaşı.
yazdım 24. Onda bizde bir tane kaldı idmanlardan futbol. Bolt'un yaşına da sadece elimizde yaş olarak kaldı 23. İşte her şeyi tapmışız. Bir tane boksla futbolla kim maçlı olur onu tapsak artık bitirdik. Onu da bizim için sonuncu cümlede değerleştirir ki Azerbaycanlı'nın 23 yaşı var. Demek Azerbaycanlı futbolla meşgul olan şahsiymiş Azerbaycanlı. Onda boksla meşgul olana birden kalır. Az kalktı milliyetlerden almış. Yastık yazdık almış. Bütün malumatları takmışı bize malum olmayan hisse yoktu. Bundan sonra sorularımızı cevaplandırabilir. Bakak birinci 66. sualımıza. Boksçunun milliyeti nedir ve neçə yaşı var? Boksçunun milliyeti Alman takmışı 25 yaşı var. Alman 25 devayet oldu bizim doğru cevabımız. 67. sualda güreşçinin yaşını ve milliyetini tapmış. Güreşçi kimi tapmışlar? İngiliz tapmış. 26 yaş var ve İngiliz. 26 İngiliz bizim doğru cevabımız olmalıdır. Ev hayatında action. Şirin sualımız bunu da yola saldık. Çeşitliliği 68. sualımıza oldukça maraqlı sualdı. Ne diyelim bize? Belə bir bağlantı sualı var. X ve Y cəminin minimum qiymətini soruşur. Bunların test kodlarını da yaza bilərdik. Sadəcə xətlərlə də yazmaq olar. Kodlar da yazaq. Daha dəqiq olsun. Kodlar nəyə nəzərdə tutulur? İlk öncə özündən çıxan oxların sayını yazırıq. Sonra da birləşdiyi dairələrdən çıxan oxların sayını qeyd edirik. 2-dən 2 dənə ox çıxıb. Birləşdikləri 8 və 6. 8-dən 3 dənə, 6-dan 2 dənə. Yəni yazdım 2 və 3. Eyni şəkildə hamısı üçün yerinə yetirəm. 6-dan da 2 xəttimiz çıxır. Birləşdikləri 2 və 3. Daha sonra 7-dən 2 xəttimiz çıxıb. Birləşdiyi 2 və 3 xəttlidir. 5-dən 2 xətt çıxıbdır. Birləşdiyi yenə 2 və 3 xəttlidir. 4-ə baxsam, 4-də 2 xəttlidir. 4-ün birləşdiyi 5-dən də 2 xətt çıxıb. 7-dən də 2 xətt çıxıb. Yəni bunun kodu 2-2-dir. 8 və 3-dən hər ikisindən 3 xətt çıxıbdır. Birləşdikləri 3-2-2-dir. Yəni özlərinə birləşiblər və 2 xəttləri. 3-dən də eyni şey keçərlidir. 3-3-2-2. Bu şəkildə qeyd elədim. Baxıram, burada tapa biləcəyimiz yeganə qiymət 4-ün qiymətidir. Çünki bunlara baxıram. 2, 6, 5, 7. Bunların hamısının kodu eynidir. Ayırd eləyə bilmərik. Hansı hansı? Sadəcə 4-ə biləşənləri bilərəm ki, biri 5-dir, biri 7. Həmçinin 8 və 3-ü də ayırd eləmək olmaz. Bir dənə yeganə təyin edə biləcəyimiz yer bu 4-ün qiymətidir. Onu tapsaq işimiz bitir. Yəni kodu 2, 2, 2 olan. O da haradakı dairədir? Elə yuxarıdakı dairəmizdir. Yəni buradan 2 dənə xəttimiz çıxır. Birləşdiyi x-dən də 2 xətt var. Sağ tərəfdəki dairədən də 2 dənə xəttimiz var. Buranın qiymətini dəqiq olaraq yazıram. Ona görə 4. 4-ün 2 dənə birləşdiyi var. 5, 7. Bilmirəm hansı 5-dir, hansı 7-dir. Bunu sadəcə yoxlamaq bilərik. Hər ikisini yoxlamalıyam. Birinci sol tərəfə 5 yazım. Sağ tərəfdə 7. Daha sonra da təsdiq edirəm. Aha, indi 5-ə baxıram. 5 bir 4-ə birləşib. 5 bir də 8-ə birləşir. Aşağıya yazım 8. 7-nin birləşdiyi 1 3-dür, bir də 4. 4 yazmışıq, aşağıda yazdım 3. Sonra 3-ün birləşdiyi digər 2 xəttimiz oldu 6. 8-in birləşdiyi digər 2 xəttimiz oldu. Bir saniyə 8-in birləşdiyi oldu 2. X və Y-imizdən cəmi soruşurdu. Bu dəfə X-imiz 5-dir, Y-imiz 6. İkisinin cəmi oldu 11. Bu bizim birinci şərtimiz idi. Tez sildirəm, ikinci ehtimalı yoxdur. Bayaq sola 5, sağa 7 yazmışdı. İndi silib bunun tərsini yazıram. Sol tərəfə 7 yazıram. Sağ tərəfə 5. Dediyimiz kimi dəqiq bilmirəm. Hansı yer var? Ona görə hər ikisini yoxlamalıyım. İndi baxıram. 7 birləşibdir. 1, 4-ə 1 üçə. Ona görə aşağıya yazıram 3. Sonra 5 birləşibdir. 1, 4-ə 1 də 8. Ona görə burada yazdım 8. 8 birləşibdir. 2-yə 1 oldu 2. 3 birləşibdir. 6. Burada yazdım 6. Bu dəfə x və y-nin cəmi neçə oldu? 9. Bizdən nəyə soruşur? Minimum x-dən y-nin cəmi soruşur. Bir dəfə 11, bir dəfə 9 alıq. Minimum soruşduğu üçün cavabımız olacaq D variantı. Kesiliyək növbəti sualımız. 69. sualımız. Piramida tipli sualdır. Sual şərtinin yerini təyin etməyə çalışır. İlk öncə piramida gördüksə ağlımıza gəlməlidir. Aşağıdakı ədədlərdən yuxarıdakı ədədi necə ala bilər? Əgər belə bir qanun uyğunluğu olmasa, başqa versiyalarda yoxlayır bəyək. İndi fikirləşirəm ki, 16-20-dən 12-ni ala bilərəm. 16 ilə 20-ni toplasaq, 36. 3-ə bölsəm, alıram 12. Həmçinin burada 27-ni topladım, 27. 3-ə böldüm, 9. 7 və 11-in cəmi 18. 3-ə böldüm, 6. Digər sətirləri yoxlayıram. 12 ilə 9-un cəmi 21. 3-ə böldüm, 7. 9 ilə 6-un cəmi 15. 3-ə böldüm, 5. Burada da 7 və 5-i toplayıram 12.
sefer bölürəm 4. Bu olacaq, bu olacaq, B variantı. Növbəti 70-ci sualımıza keçək. Ardıcıllığa aid bir sualdır. Test analiz edirəm. Baxıram nədir? İlk öncə kökaltı ifadəmiz var. Digər ədədlərinə baxaq. 9, 36 kvadrat ədədlərdir. 3-ün 6-ın kvadratı. 64-dən 343-ü də kub ədədlər kimi tanıya bilərik ki, 343 7-nin kubudur. 64 həm 8-in kvadratıdır, həm də 4-ün kubudur. Necə bir qanun uyğun olması var burada? Ədədləri bir dəfə kök altına yazın. Bir dəfə kvadrata yüksəldi, bir dəfə də kuba yüksəldi. Yəni necə? Birinci ədədimiz elə 2 imiş. 2-ni kök altında yazıbdır, elə o üstündə qaldı. Sonra sıralı şəkildə davam edildi. 3-ü kvadrata yüksəldi, yazıb 4. 4-ü kuba yüksəldi, yazıb 64. Yenidən gəldik kök altına. 5-i kök altında yazmalıyam. 6-ın kvadrata yüksəldi, 36 yazıram. 7-nin kubu yazıram, 343. Bir dəfə kök alıram, bir dəfə kvadrat, bir dəfə kuba yüksəldirəm. İndi növbəti 8-i kök altında yazdımsa, növbəti hərfimiz olmalıdır. 9-un kvadratı, yəni 81. D variantımız doğru verilir. Test edək 71-ci sualımıza. 71-ci sualımız Kakro'ya ait bir sualdır. Sualımızın şərtini test olsa, deyir ki, Kakro'da ardıcıl axını var nəmər ədədi diye hər bir sətir və hər bir sütunda yazacaq ədədlərin cəmi həmin sətirlərin solunda və həmin sütunların yuxarısında yerləşən rəngli cüzdanın üzərində qeyd olunmuşdur. Yazılacaq ədədlər sıfırdan fərqli bir rəqəmlə ədədlər olmalıdır və yerləşdiyi sətir və sütunda təkrarlanmadan yazılmalıdır. Buna əsasən buradakı ədədlərimizin tük və ya tək ədəd olmalarını tapmalıdır. Qısaca nə demək istəyir? Misal üçün deyirəm, bilməyənlər üçün, bura 19 yazıblarsa, bu sütundakı ədədlərin cəmi deməli, yəni bu 4 sıranın cəmi 19 olmalıdır. Bura 30 yazıblarsa, bu sütunun cəmi 31, 11 yazıblarsa bu şəkildə. Sətir üzrə cəmlər də sol tərəfə yazılır. Yəni bura 18 yazıblarsa, həmin sətrin ədədlərinin cəmi 18-ə bərabər olmalıdır və bu şəkildə davam eləməlidir. İndi burada hardan başlamalıyıq sual? Əsas hissə odur. Yəni dəqiq bir hissədən başlamalıyıq ki, digər ədədlərimizə təyin edə bilək. Misal üçün, gedib suala 11-dən başlamaq yaxşı bir versiya deyil. Çünki 11-in ehtimalları çoxdur. 2, 9 ola bilər, 3, 8 ola bilər, 4, 7, 5, 6 və bunların tərsi. Ola biləcək 8 dənə ehtimal var. Hansının olmağını bir-bir yoxlayıb vaxt apara bilər. Ona görə daha dəqiq bilə biləcəyimiz yerlər var. Hansı yerlər? Misal üçün 4-ü daha dəqiq bilirəm mən. 4-ün çünki 2 dənə ehtimal var. Ya 1, 3-dür, ya da bunun tərsi 3, 1-dir. 2, 2 də ola bilməz, çünki sual şərtində demişdi ki, rəqəmlər sətirdə, sütunda təkrarlanmadan yazılır və bir rəqəmlər yəni ancaq istifadə edilir. Baxaq görək, hansı birdir, hansı üçdür, bunu da sadəcə yoxlama metodu ilə öyrənə bilərik. Bura 1, bura 3 yazaq birinci. Olmazsa silib tərsini yoxlayaram. Ola bilərmi? Əgər aşağıya 1 yazsaq, 19-u 3 rəqəmi cəmi kimi göstərmək istəyirsəm. Biri 1-dirsə, digər ikisinə qalır 18. 18-i də ancaq və ancaq gərək yazım. 9-9 amma təkrarlanma ola bilməz. Deməli, 4-ü 3-1 kimi yaza bilməliyik, tərsini yazıram. Yuxarıya 1, aşağıya yazdım 3. Daha sonra baxıram nəyə? İndi bu 19-a görə baxın. 19-dan 3 çıxdım, digər 2 xananın cəmi deməli 16-dır. Bu 9-7-dir ya da tərsidir 7-9. Həmçinin yuxarıda baxıram 18-ə. 18 biri buradadır, digər 2 xananın cəmi olmalıdır 17. 17-ni ya 9-8 yazmalıyıq, ya da bunun tərsi 8-9. İndi hansının olduğunu bilmirəm, ona görə yaxşısı yoxlayaq. Ödəməzsə silib digərini yazarıq. Birinci elə burada olduğu kimi yazıram. Bura 9, bura 8 yazıram, olmazsa tərsini yazarıq. İndi 16-nı 2 dənə rəqəm cəmi kimi ancaq 9 və 7 kimi yaza bilərəm. 9-u buraya yaza bilmərəm, çünki artıq sütunumuz da var. Sağ tərəfi 9 yazıram, sol tərəfi qaldı bizim 7-miz. İndi baxıram, 9, 7, ikisinin cəmi oldu 16. Ümumi cəmimiz 19 olması üçün 3 çatışmır. 3-ü də yazmalıyamcaq. 2 və 1 şəklində. İndi baxıram, hara yazaq 2-ni və 1-i. Əgər 1-i bura, 2-ni aşağı yazsam, səhv olar. Nəyə görə? Çünki 18, 1, digərlərinə qalır. 1-i olmalıdır nə? 9, digərdə olmalıdır 8. Amma mən bu xanaya nə 9, nə də 8 yazamıyorum. Çünki artıq istifadə edilmiş. Deməli, bu 1, 2 kimi ola bilməz. Tərsini yoxlayıram. Yuxarıya 2 yazıram. Aşağıya da yazıram 1. İndi 18, ikisi buradadır. 18 olmasın 16 satışı. 16'ını 2 rəqəmi cəmi kimi 9 və 7 şəklində yazmaq. 9'u 30 olan sütuna yaza bilmərəm. Çünki artıq istifadə edilmiş. 9 yazıram sağ tərəfə, 7 yazdım sol tərəfə.
İndi. 11 olmaz üçün 9 en iyi qiymət olmalıdır. 2. Üçün. Bu sətrin cəmi 9 olmaz üçün 1-2-miz var. 3 oldu. Çatışmır. 6. Artıq oyunumuz tamamlandı. Son bir dəfə baxıram ki, hər hansısa bir blokun daxilində təkrarlanma varmı? Diqqətlə baxsaq, heç bir yerdə təkrarlanmamız yoxdur. Bütün şərtlərimizi ödəyirik. Yəni, kakromuz tamamlandı. İndi burada 9, 8, 7, 9 mən birinci dəfə də yazdım. Ödəməsəydi təbii ki, silib tərsini yoxlayardım. Tərsi deməli ödənilmiş ki, bu şərtimizdə bir problem olmaz. Bizdən nəyə soruşur? Cüt ədədlər, tək ədədlər. Baxaq görək, hansılar cüt oldu, hansılar tək oldu. S-imizin qiyməti qıraqdan yazaq. S oldu 1, Z oldu 9, K-mız da oldu 9. Tək ədədlər bunlar oldu. S, Z, K. Tək ədədlər S, deməli D, C, E. Cüt oldu D, C, E. Aynen B'de onda olmalı cüt ədədlər. Baxaq görək A'mız neçədir? Aynen B'de. M'den M. M'miz 2'dir. N'miz de həmçinin 2. Belə bir variantımız var mı? A, B, C, D, Y. Baxsaq hansı variantda əks olunubdur? Y variantımız bizim doğru cavabımızdır. Keçdiyək növbəti sualımıza. 72. sualımız kəsirlər bölməsinə ait bir sualdır. D verilmiş fiqurun kvadratı tamamlayan variantı seçməyə çalışır. Bunu bir-bir variantlardan da yoxlaya bilərik ki, hansı variantımız tamamlayır və yaxud da ki, verilən hissəni özümüz tamamlamağa çalışa bilərik. Yəni bunu bir dənə kvadrata tamamlayaq, sonra boşluq hissəni variantlarından seçməyə çalışaq. Bu şəkildə. Bu hissənin də üzərindən bir dənə mavi xəttdən gedin, ayırd edə bilək. Belə bir variantımız bizim doğru versiyamız olmalı. Təbii ki, variantlarda fırlatma əməliyyatı ola bilər. Yəni olduğu kimi bəzən çəkmirlər. Elə burada da olduğu kimi çəkmiklər. Bunu götürüb 180 dərəcə fırlatsaq B variantının şəkli almış olar. Mən biraz əyri çəkmiş ola bilərəm. Diqqətlə basaq. B variantımız burada girincə çıxan hissələrə əsasən baxıb B variantının doğru olduğunu təyin edə bilərik. Növbəti sualımız keçirək 73-cü sualımıza. 73-cü sual baxıram. Cədvəlimizin sol yuxarı küncündə bir dənə fiqur verir. Əslində bu fiqur yox, operator rolunu oynayır. Yəni bu bir operator. Operator tipli cədvəllərdə birinci sətrin, birinci sütunun kəsişməsinə baxmayın. Yəni bu iki fiqurdan buradakı fiqura baxın. Ne cavablar? Üst-üstə qoyublar, dairələr olduğu yerdə qalıb. Əgər, yəni ben bunu yuxarıda da üzərində çəkə bilərəm, daha yaxşı görünsün deyə. Yəni bunu çəkirəm burada. Bunu çəkinmələ xətlərdə buralarda. Üst-üstə qoyanda bilən nöqtəmizdə bura. Üst-üstə qoyanda nöqtələri olduğu kimi saxlayın. Əgər xətləri üst-üstə düşübsə, bu hissədə xətlərini üst-üstə düşür. Bunu belə kres şəklində yazıblar. Boş qalan hissəyə də sadəcə bu şəkildə üfüqi xətlər əlavə edilir. Yəni qanun uyğunluğumuz bu şəkildə oldu. Birinci sətrin birinci sütunun kəsişməsində nöqtələrin yerini dəyişmir. Əgər xətlər üst-üstə düşürsə, ona kres kimi baxıblar. Əgər boşluq qalan hissəmiz varsa da onlara sadəcə üfüqi xətt kimi baxıblar. Sadəcə bir xətt olan hissəni alın. Burada sadəcə bir xəttimiz var, boşluqdur. Yuxarıda sadəcə bir xəttimiz var, boşluqdur. Qanun uyğunluğumuz bu şəkildə davam edirdi. Digər hissələrə baxıb tam əmin ola bilərdik. En kəsdir, hamısında ödəyir. Sual işarəsi olan hissəyə baxın. Sual işarəsində bu ikisini üst-üstə qoyanda bir dənə aşağıda nöqtə olmalıdır, bir dənə də yuxarıda nöqtə olmalıdır. Və sadəcə nöqtələrə görə də baxdıqda doğru variantımız olur, D variantı. Həqiqətən digər hissələrdə doğruluq var. Nəyə görə? Çünki bu hissəmizdir. Burada da xətlər var, burada da xətlər var. Ona görə burada kes xətlər əmələ gəlməlidir. Sol tərəfdə isə burada da boşluqdur, burada da boşluqdur. Burada isə sadəcə üfüqi xətlər çəkilməli idi. Növbəti sualımız 74-cü sualımız. Analogiya sualına aid növbəti sualdır. Muson külək necə bir əlaqə var? Küləyin bir növü musondur. İndi şampinyon nəyin növüdür? Şampinyon isə bir göbələk növüdür. Bunu harada görmüş ola bilərdik? Marketlərdə də satılır. Marketlərdə satılan göbələk həmcəmi diqqətlə baxmış olsaydınız, orada yazılır. Şampinyon göbələk. Yəni şampinyon bir göbələk növüdür. 75-ci sualımıza keçid edək. Aşkar cədvəllərə aid bir sual nümunəsidir. Tez cədvəldə verilən məlumatları qıraqdan qeyd edin. Birinci cədvəldə cədvəlimizin sol yuxarı küncündə vurma olduğu üçün kəsişmələrə vurma şəklində baxıram. İkinci cədvəldə isə toplama şəklində. Baxaq görək nə baş verir. A-nı A-ya vuranda alıqlar x üstəgəl 21. Yəni A-nı A-ya vuramsa birbaşa yazıram A kvadratı bərabər x üstəgəl 21-ə. B-ni B-yə vurub alıqlar x çıx 15. Yəni B kvadratımız bərabərdir x çıxılsın 15.
İkinci cədvəldə bizə verilən məlumat nədir? Aynən B-nin cəmi bərabərdir 9. Bu verilən məlumatlara əsasən bizdən aynən B-nin fərqini soruşurlar ki, nəyə bərabərdir? A plus B-miz var, A minus B-ni bizdən soruşurlar. Nə edə bilərik? Birinci cədvəldə verilən məlumatları 6-6 əgər çıxsaydı. Nə edə bilərik? A kvadratından B kvadratını çıxdım, elə yazdım. A kvadratı çıxılsın, B kvadratı. Bərabər. X-dən X-i çıxdım, 0, heç nə qalmadı. 21-dən mənfi 15 sıfıramsa, 2 dənə mənfi bizə müsbət verir. Yəni, 21 üstə gəl, 15-ə mənfi. Biraz da sadələşdirək. A kvadratı çıxılsın, B kvadratını müxtəsər vurmaq düsturu kimi aça bilərik. A çıxılsın, B vurulsun. A üstə gəl, B. 21-in üzərində 15 gəldik, 36. Bizə sualda aynən B-nin cəmi verdilər, 9. A çıxılsın, B fərqi nəticə olmalıdır? A çıxılsın, B fərqi 9 olur, 36 alırlarsa, deməli A, B fərqi 4 imiş. Bu cavabımız olur, B bəndən tam. Keçəcək 76. sualımıza. Nə deyək? Bir şəkildəki 720 metrlik dairəvi meydançada A nöqtəsindən iki nəfər eyni anda əks istiqamətdə hərəkətə başlayır. Onlar neçə dəqiqədən sonra ikinci dəfə qarşılaşır. Hələ ilk öncə tapaq görək, bunlar birinci dəfə nə vaxt qarşılaşırlar, daha sonra ikinci dəfə qarşılaşmalarını tapaq. Aha, sürət məsələlərində demişdik ki, qarşı-qarşıya hərəkətdə belə bir düsturumuz var. S bərabər V1 üstə gəl, V2 vurulsun T. Yəni, gedilən yol bərabərdir. Birinci və ikincinin sürət maşın idmanı nədirsə, vurmalıyıq zaman. Bizdə S-imiz var. 720 metrlik yoldur. Burada görüşməlidir. 720. Bərabərdir. V1-i də bilirəm, V2-i də bilirəm. Biri 40-dır, digəri də 50-dir. Vurulsun T. Və verilənlər dəqiqə ilə. Bir dəqiqə, yəni 40 metr qasıbdır, digəri də 50 metr qasıbdır. Aha, buradan əldə edirəm. 720-imiz bərabərdir. 40-ın üzərində 50 gəldim. 90 T. Buradan da T-nin qiymətini tapa bilərik. T-imiz bərabərdir. 720-in 4-ün 90-a 8. Və tapdığımız qiymət dəqiq olaraq olmalı. Dəqiqə. Yəni, bunlar birinci dəfə qarşılaşmalı. 8 dəqiqədən sonra baş verir. Buna özümüz üçün əmin də ola bilərik. Yəni, ikisi də başlayır. 8 dəqiqədən sonra görüşürlər. Sol tərəfə qaçan. 8 dəqiqəyə qaçır, 320 metr. Yəni, təxmini gəldi bura. Bura ki, məsafəmiz 320 metrmiş. Növbəti, digər tərəfdən də qaçan, bu da 8 dəqiqə yol gedibdir. Yəni, ikisi də eyni qədər yol gediblər. Eyni müddət yol gediblər. 8 dəqiqə yol gedibdirsə, bunun getdiyi yolu 50-ni vurdum 800-ə, 400 metrmiş. Yəni, burada görüşürlər. A-dan bura ki, məsafəmiz 400-dür. Burada oldu 320. Həqiqətən 400 üzərindən 320 gələndə ümumi dairənin meydançanın 720 olduğunu təyin edə bilirik. Birinci görüşləri 8 dəqiqədir. Bu bir dairəvi hərəkətdirsə, növbəti görüşlərdə eyni bir müddətdən sonra olmalı. Yəni 8 dəqiqədən sonra bir daha görüşülür. Yəni 16-cı dəqiqədə bunların ikinci görüşü olur, 24-cü dəqiqədə üçüncü görüşü olur. Bu şəkildə davam edir. Bizdən nəyi soruşurdular? İkinci dəfə nə vaxt qarşılaşırlar? 3 dəqiqədən sonra, 16 dəqiqədən sonra qarşılaşmışlar. Keçək növbəti sualımız 77-ci sual. Nə deyir? ABCD fiqurunun rənglənməmiş hissəsinin sahəsini tapın və bizə də məlumat olaraq verir ki, balaca kvadratın tərəfi 1 sm olmalıdır. Rənglənməmiş hissəni tapmaq üçün buradakı rənglənməmiş hissəni tapmaq biraz daha çətin. Yəni buradakılar heç bir şey yoxdur. Fiqur olaraq heç nəyə bənzəmir. Yaxşısı rənglənmiş hissələri taparıq. Ümumi ABCD sahəsindən də çıxarıb rənglənmiş hissələrin sahəsindən. Rənglənmiş hissələrə baxıram, bunlara ayrı-ayrı yanaşa bilər. Yəni ayrı-ayrılıqda bunların hamısını tanıyırıq. Hamısı üçbucaqlar. Sahələrini taparıq, işimiz bitər. Üçbucağın sahə düsturu, yəni iti bucaqlı üçbucaq üçün sahə düsturumuz oturacağa çəkilmiş hündürlüklə oturacağın asinin yarısına bərabər. Oturacağımızı aşağı hissəni qəbul edirik. Bura. Neçə dənə dam adı? 1, 2, 3 dam adı. Yəni buranın uzunluğu oldu 3 cm. Bura çəkilən hündürlük də digər tərəfdən olmalı. Buradan bura kimi məsafəmiz də bizim ağzının hündürlüyümüz. Neçə dam adı? 1, 2, 3, 4, 5, 6, 7. Səhv saymamışsa 7 olur. Bunun sahəsini tapmaq üçün bir də saniyə səhv saymış da ola bilərəm. 7-dir, oturacağımız nə qədərdir? 3-3-4. 3-ü 7-yə vurdum. 21, yarısı 10, tam onda 5. Buranın sahəsi oldu 10, tam onda 5. İkinciyə baxaq. Yenə eyni üç bucaqdır, oturacaqla. Oturacağa çəkilmiş hündürlüyün hansının yarısını tapalım. Oturacağımız 2-dir, hündürlüyümüz də buradan da məsafəmiz 3-dür. 2-ni 3-ə vurdum, 6, yarısı mənə verdi 3. Ümumi sadəcədən 3 yazaq.
və olduğumuz. Keçəyəm növbət fiqurumuza. Yenə 3 bucaqlı, 2 bucaqlı, 3 bucaqlı. Oturacağımız 3, hündürlüyümüz. Buradan buradakı məsafəmiz də 9. 3-ü vurdum 9-a. 27, yarısı da mənə verdi. 9-dan 10-da 5. Sonra axırdakı hissəyə baxıram. Bu da bir düz bucaqlı, 3 bucaqlı. Çünki burada 90 dərəcəmiz var. Düz bucaqlı, 3 bucaqlı üçün sahə düsturu. Katetlər hasilin yarısıdır. Bir katetimiz, yəni katetlərdə bu düz bucağı əmələ gətirməsindədir. Bir katetimiz 2 santimetrdir. Digər də ümumilikcə burada 10 santimetrdir. 2-ni 10-a vurdum. 20, yarısı mənə verdi 10. Artıq rəqəmləşdirsən, ümumi sahəsini tapa bilərik. Götürüb buradakı qiymətləri toplamaq lazımdır. 10 tab 10-da 5-in üzərinə 13 tam 5 gəldik. Elədi 24. 10-dan 3-də 23. Ümumilikdə elədi 47. Bir de sanki 47 deyirəm. 10 üzerinden 3 geldik, 13. 24 üzerinden 13 geldik, 37. Yani renklenmiş tane sayısı ümitte bize verdi, 37. Renklenmemiş tablo için de ümumi düz bucaklıdan sıfırlayıp renklenmiş tane sayısı. Ümumi düz bucaklımız bu A, B, C'di. Haydi bildiğimiz düz bucaklı. Sayısını tablo için en uzunluğuna vurmak lazım. Eninde uzunluğu sayıram. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Hepsinin diğer tarafı da saysak orada 10. 10-10'a vurdum 100. Yani ümumi figurumuzun sayısı 100'dü. Çıxıram renklenmişlerin sayısı 37'den çıxıram. Bizə verdi aksilerin sayısı yani 63. Doğru cevabımız da C variantında eksi olur. Növbəti sualımıza keçid edək. 78. sualımız. Figur analogiyasına ait bir sual bilməzdir. Birinci figurdan ikinci figuru almaq üçün hansı əməliyyat yerinə yetirilibsə, eyni əməliyyatı biz ikinci figura tətbiq eləməliyik. Baxaq ki, burada birinciden ikincini almaq üçün sadəcə dairələrin ölçüsünü dəyişiblər. Yəni form olaraq eyni qalıbdır. Böyük dairələr kiçilibdir. Bax, bu iki dənə böyük dairələrimizdir. Bu iki dənə kiçik dairəmiz isə böyükdür. Ən axırdakı böyük dairəmiz yenə kiçilib. Yəni sadəcə ölçü olaraq dəyişiblər. Böyüklər kiçik oldu, kiçiklər böyük oldu. İndi yuxarıda iki dənə böyüyümüz varsa biz də iki dənə balaca hissə olmalı. Daha sonra iki dənə böyük hissə olmalıdır. Yəni çəkə bilmədim. Sonda da bir dənə balaca hissə olmalı. Bu da hansı variantda verilibdir? A variantında diqqətdən baxsa eyni fiqurun sadəcə ölçüləri dəyişilmiş versiyası. Növbəti keçid edək 79-cu sualımıza. Kiçik proqrama aid sual nümunəsi. Sual içərisində yerinə hansı ədəd yazılmalıdır? Və qeyd olaraq deyib ki, M, NK 0-dan bir-birindən fərqli rəqəmlər olmalıdır. Baxın görüm ilk öncə nəyin qiymətini tapa bilərik. İlk sütunumuza baxaq. K'nın üzerine K gelip alıklar N. Hele ki bilmirəm. Daha sonra ikinci sütuna baxıram ki N üzerine N gelipler alıklar 2. Yani 2 N'imiz ya burada 2'dir ya da ki 12 de olabilirdi. Ama neyi buradan başa düşelim? Evvelden hiç ne yadda kalmadığını anlayabiliriz. Neye göre? Evvelden nesi yadda kalmış olsaydı? 2 tane N evvelden de yadda 1 kalmış olsaydı 2'ye beraber olmuş olurdu. Böyle bir şey de olabilmez. Çünkü 2 N'imiz 1, N'in kıymeti 0,5 olabilmez tam olarak. Yani ilk önce başa düşürüm ki evvelde K'nın üzerine K gelip N alanında hiç ne yattan kalmadı. N'in üzerine N gelip ya 2 altlar ya da ki N'in üzerine N gelip 12 altlar 2 yazıklar 1 yattan kaldı. İkisini de yoklayabiliriz. N'in üzerine N gelip 2 altlarsa demek N'imizin kıymeti olmalıdır 1. Ama olabilmez neye göre? K'nın üzerine K gelip 1 olabilmez. Şimdi en değerini toplayıp teşhidat alabilmeler. Demek enimiz 1 olabilmez. Yani n plus n cemi 2 değil. N plus n cemi 12 olabilir mi diye yoksa onda enimizin kıymeti olmalıdır 6. Getire yazar. Enimiz 6 ise onda k'nın üzerinde k geldi 6 almak için k'ımızın kıymeti olmalıdır 3. 3'ün üzerinde 3 geldim 6. 6'ın üzerinde 6 geldim 12 yaptım 1 yaptı. Şimdi n'imiz 5 olmalı ki 5'in üzerinde 2 cemi 7. 1 de yaptı 8. Bütün qiymətlərimizi tapmışıq, sual işarəsini cavablandıra bilərik. M-imiz 5, N-imiz 6, K-mız da oldu 3. Bunları bizim üçün cəmləmək lazımdır. Cavabımız olacaq 14. Növbəti sualımıza keçid edək. 80-ci sual. Açılışı verilmiş kubun düzgün yığılmış variantını bizə seçmək tələb olunur. Biraz gördüyümüz kublardan fərqli kimi görünə bilər. Çünki burada 5 dənə özümüz var. Yəni 1, 2, 3, 4, 5. Sonuncu üzü parçalayıqlar hərəsini bir tərəf edək. İndi bunu xəyalən birləşdirə də bilərik. Yəni hər tərəf. Ortanı burada saxlayaq. Bunu elə bir soldan qatlayıram. Bunu sağdan,
Bunu önden, bunu da arkadan. Hepsini katlayıp beynimizde alınmış variantı da fikirleşebiliriz. Yahut da ki sadece bildiğimiz diğer versiyonlarda yazabiliriz. Hiçbir fark yok. Birinci normal bildiğimiz şekilde yazmaya çalışacağız. Sadece bunda bizim altıncı üzümüz çalışmıyor. Ona göre o altıncı üzü əmələ getirmeye çalışıyoruz. Yukarıdaki ve aşağıdaki üzeri biz sola ve sağa fırlatmaya hakkımız var. Ona göre bunlar fırlatır. Bir defa bu ucumuzu 90 derece fırlatır. Necə əmələ gəlir? Bu ağ hissə olduğu üçün düşür. Bu qara hissə gəlib sol tərəfə düşür. Yəni gəlib bura düşür. Bu qara hissənin yaza bilək daha yaxşı olsun. Yəni bunu bir dəfə fırlatdım, gəldi. Əmələ gəldi bu forma. Burada da bir dənə üzümüz var deyə hələ bir dəfə fırlatdım. Yəni bu üzü bir dəfə də fırlatdım. İndi bu qara hissəmiz gəlib düşür bura. Yəni öz yerinə gəlib düşmüş olur. Burada normal ağ boşluq olmuyor. Bu artıq qalan hissələrsiz daha yaxşı olur. Yəni iki dəfə fırladığında buradakı üzümüz gəlib düşdü bura. Bu qara əslində buranıymış. Parçalı belə bir ifadələr düşünsəniz. Eyni şəkildə yuxarı da fırladıram. Bir dəfə fırlatdı. Bu üzümüz gəldi düşdü bura. Sol tərəfdəki qara hissədə gəlib düşür ən sola. Daha sonra bunu bir dəfə də fırlatmağa çalışıram. Bir dəfə də fırladanda bunu bu gəlib qara hissəmiz bu dəfə də bura bitişmiş olacaq. Boşluq hissəmi dostlar hara fırladıramsa fırladım yenə boşluq olaraq qalmalı. Bunu da gətirib yaza bilərəm bunu. Son olaraq nə deyim? Ən axırda olan üzü gətirib olduğu kimi yazmağa çalışıram əvvəl. Buradakı üzümüzü də gətirib olduğu kimi yazdıq bu şəkildə. Ən sondakı qalan hissəni gətirib tamamladım. Artıq normal biz 6 dənə üz görə bilərik. Bu bizim birinci üzümüzdür, ikinci, üçüncü, dördüncü. Biri yuxarıda, biri aşağıda. Burada 5, bu da 6-cı üzümüz. İndi səliqəli şəkildə bir dənə də qıraqdan çəkim. Daha yaxşı paralel üzlərimizi seçə bilək. Nə yazar? Birinci üzümüz tamamilə qara oldu. Bunların parçalanmış hissələr birləşib bir dənə ümumi qara hissə əmələ gəlir. İkinci üzümüz bu sadəcə bir xətt olandı. Növbəti üzümüz ulduz olanda bu şəkildə ulduz çəkim. Axırıncı üzümüzdə bir dənə düz xətt olan. Digərlərdə yuxarıda, aşağıda hərəsində boşluq olan üzlər idi. Qurumuz normal hala gəldi. Artıq bu nəsəsən yığılmış versiyanı seçə bilək. İlk öncə qarşılıqlı üzlər, yəni paralel üzlərə görə çıxa biləcəyim variantlara çıxmağa çalışın. Y variantı test səhv olaraq getməlidir. Çünki iki dənə bu ağ üzlərimiz paralel üzlərdir. Bunlar heç vaxt yanaşı görə bilmək. A variantında tez avtomatik silirəm ki, bizdə belə bir üz əmələ gələ bilməz. Yəni bunlar yığanda hamısı bütöv bir dənə qara hissə əmələ gəlir. Daha sonra D variantında silirəm. Nəyə görə? Çünki ulduzdan bu qara hissəmiz qarşılıqlı üzlərdir. Yanaşı görə bilmək. Doğru cavabımız olmalıdır ya C variantı ya da D variantı. C və D variantı arasında seçim eləmək üçün bu xəttlə qaranın qonşuluğunu görmək lazımdır. Qubda demişdik. Sonda qalan üzü heç bir fırlatma etmədən olduğu üçün gətirib ən əvvələ yaza bilərəm. Bu şəkildə. Baxıram ki, onda C variantdırsa. Nəyə görə? Bu xəttimizdən qara bir-birindən kəsişmir. Yəni bu xəttimiz qaranı kəsə bilməz. Paralel olmalıdır. O da bizdə əks olunubdur. D variantında. Keçdiyi növbəti sualımız 81-ci sual. Vərəq aşağıdakı deyil qatlara kəsilmişdir. Vərəqin açılışına uyğun olan variantı seçməyə çalışacağız. Baxaq görək hansı variantımızı. İlk öncə deməliyəm ki, vərəqin bu hissəsində yəni buradakı naxışlarımız və yaxud da kəsilərimiz olduğu üçün qalmalıdır. Cavab variantlarında bu hissədə bir dəyişiklik edə bilmərik. Bu variantlara baxsaq, heç bir variantda da bir dəyişiklik yox. Silək ki, bu variantda 50 seçiblər bu xəttdir. Daha sonra indi bunun qatlanmasına baxaq, simetriya da adlandıra bilərik. Bunu ilk öncə bu formada, yəni buradan buraya geriyə açmalıyıq. Açdıqda buradakı naxışlarımızın simetriyası əks olmalıdır. Baxıram, buranın simetriyası, yəni bu düz xəttimizin simetriyası öz yanında əmələ gəlməlidir. Təxminən də əyri çəkilə ola bilərəm, bura düşdü. Buradakı balaca düz bucağımız gəlib düşür bura. Nöqtədə təxminən gəlib buralara düşünər. Hələ ki tətbiqlərimizə görə bu variantlardan silməyə çalışır. C variantı ümumiyyətlə əlaqəsidir. Bu hissəylə burada olmalıdır. Daha sonra B variantımız yenə əlaqəsidir. Nöqtə burada ola bilməz, gedib düşməlidir uzaq. A variantımıza baxıram. A variantımızda səhvdir. Qatladıqda bu hissənin simmetriyası öz yanında olmalı. Uzağa gedib çıxa bilməz. Qalmışıq D və E variantları arasında. Elə baxanda D variantı da eyni məntiqlər əsasında səhvdir. Buranın simmetriyası gəlib bura düşə bilməz. Bir dənə doğru cavabımız qalır. O da B variantının əks olunur. Bunun sonrasını heç açıq vaxtımızı itirməyə ehtiyac yoxdur. Variantı desəm, yəni E variantının doğru olduğunu deyə bilərik.
Növbəti keçiriyək 82-ci sualımıza. Baxın, maraqlı bir sualdır. Hədəfləriniz bu şəkildə düzülür. Sual işarəsini tapmağa çalışın. Burada fikirləşə bilərik ki, ortadakı ədədləriniz 12-12 artıb. 21 üzərindən 12 gəlirəm 33, 30 üzərindən 12 gəlirəm 45, 5 üzərindən 12 gəlirəm 57 olsun cavabımız D variantı. Amma belə bir şey ola bilməz. Onda yuxarıdakı və aşağıdakı ədədlərin qanunu olmalıdır. Ya da ki, bunları heç yazmasınlar. Deyil, 12-12 artıraraq devam edir. Elə deyil. Yəni, biz ortadakı ədədləri yuxarıda və aşağıdakı ədədlərdən almağa çalışmalıyıq. 21-i 5 və 2-dən istifadə edərək necə cavab? 5-in kvadratı 25, 2-nin kvadratı 4. 25-dən 4 sıfırlar 21. Həmçinin burada da ödür. 7-nin kvadratı 49-dan, 4-ün kvadratı 16-dan çıxanda əldə edirəm 33. Burada da həmçinin keçərlidir. 9-un kvadratı 81-dən, çıxıram 6-ın kvadratı 36-nı 45. Sual işarəsində də 8-in kvadratı 64-dən, çıxmalıyıq. 3-ün kvadratı 9. Ona görə də cavabımız olacaq 55. Yəni, düzgün cavabımız olur C variantı. Keçək növbəti sualımız 83. sualımız. Sudokuya aid bir sual nümunəsidir. Sudokunun qaydalarını sualın şərhində izah edildi. Bir dəfə də mən deyim. Sudoku da qaydamız belədir ki, hər bir sətirdə sütunda və verilmiş blokların daxilində bu 6 dənə hərfimiz təkrarsız şəkildə yazılmalıdır. Biz təyin eləməliyik ki, sual işarəsinin yerində duracaq hərf hansıdır? Sudoku oyununu bəlkə də bir çoxumuz oynamışıq. Oradakı məqsəd bütün xanaları tamamlamaq. Amma testdə məqsədimiz bütün xanaları tamamlamaq deyil. Əgər sual işarəsinin yerində duran hərfi tapdıqsa, oyun bizim üçün bitir. Ona görə sual işarəsi olan yerlərə yaxına baxsın. Həmin sətrə, həmin sütuna nəzər yetirin. Sətrə baxsaq, sətirdə hərfimiz çoxdur. X, Y və V var. Çatışmır bizdə. T, U və V. Daha doğrusu Z. İndi baxıram. Hansını hara yaza bilərəm? Analiz edirəm. Onu gətirib buraya yaza bilmərəm. Çünki artıq sətrimiz var. Onu gətirib bu xanaya da yaza bilmərəm. Çünki artıq sətirdə var. Onu da sual işarəsi yerinə qaldı. Bir dənə U. Cavabımız oldu Y variantı. Digər xanaları tapmağımıza heç ehtiyac belə yoxdur. Keçək 84. sualımıza. Tərəziyə aid bir sual nümunəsidir. Verilən qolları nəzərə alaraq sual işarəsini taparıq. Aha, tərəzidə bir neçə qaydalarımız var. Onlardan birini istifadə edərək bu sualımızı cavablandıracağıq. Tərəzinin qaydaları bu şəkildədir. Tərəzini həll edərkən əvəz etmə metodundan istifadə edə bilərik. Toplamadan istifadə edə bilərik. Toplamamız həm 6-6 ola bilər, həm çarpaz şəkildə ola bilər. Üçüncü olaraq da əlavə etmə qaydamız var. Yəni tərəzinin soluna, sağına eyni çərçivədə daşlar əlavə edə bilərik. Burada hansı metoddan istifadə edəcək daha rahat yazarıq. Burada 6-6 toplasa iki tərəf qolumuzu heç bir qanun uyğunluq tapmır. Yəni toplaya da bilər. Sol tərəfdən sağ tərəf toplasa. Burada 3 dənə elimiz gedir. 2 el, bir dənə el burada gedir. Sol tərəfdə qaldı 4 dənə K. Sağ tərəfdə qalıb 3 dənə el. Biz tamamilə 4 dənə elin qiymətini soruşdular. Təyin edə bilər. Burada yerinə rəqəm də qoyub hardasa yazmaq olurlar. Amma daha dəqiq yazmaq üçün 6-6 toplayıb bir şey əldə eləyə bilməsək, tərəzilərdə çarpaz toplama deyil bir qaydamız var. Yəni bu ikisini toplayıb digər ikisini bərabərləşdirə bilər. Çarpaz şəklində toplasan nə əmələ gəlir? K, el, 3 dənə el buradaydı. Buradakı qollarımız el. Bərabər olmalıdır digər iki çarpaza. Burada nə var? 3 dənə K, 2 dənə M, 1 dənə də L. Eyni hərfləri soldan da sağdan da silə bilərik. Bunu necə fikirləşə bilərik? Tərəzinin solundan və sağından eyni ağırlıqda 2 dənə daşı götürürəm. Yəni, misal üçün, 1 kilogram, 1 kilogram hər iki daşı götürürəm. Tarazlığımız bozulur. Eyni məntiqdə. Eyni daşları silə bilərik. Bir dənə K-nı buradan sildim, bir dənə K-nı soldan. Sonra bir dənə M-i buradan sildim, bir dənə də sağdan. Bir E soldan getdi, bir E sağdan getdi. Ümumilikdə bir dənə qaldı. Sol tərəfdə 1, 2, 3, 4 dənə E qaldı. Sağ tərəfdə də 2 dənə K, 1 dənə M. Yəni, sual işarəsinə baxsaq, bizdən 4 dənə E-nin qiymətini soruşurdular. 2K, 1 dənə M bizim doğru cavabımız olmalıdır. O da verilibdir. D variantıdır. Növbəti sualımıza keçdiyik. 85-ci sualımız. Sualın şərtindən tanış olaq. Deyir ki, 10 metrlik dirəyin ucundan yolun qarşı tərəfindəki binanın damına 50 metrlik kabel çəkilmişdir. Dirək ilə bina arasındakı məsafəmiz 14 metrdir. Əgər dirək ilə bina arasındakı məsafənin 16 metr artırsa, lakin kabelin uzunluğu eyni qalsa, dirəyin hündürlüyü neçə metr artırmalıdır? Aha, baxaq görək, bizə verilən məlumatların ilk öncə sxemini çəkməyə çalışaq, ona əsasən sualımızı tamamlaya bilərik. Deyir, bir dənə 10 metrlik dirəyimiz var.
Burada bir 10 metrelik direğimiz var. Ve yolun karşısında bir tane de binamız var. Bu da yolun karşısındaki binamız olsun. Bu direğin ucundan yolun karşısındaki binanın damına bir tane kabel çekipler ve bu kabelin uzunluğu değil 50 metre. Direğin bize uzunluğunu da verip ki 10 metredir. Ve direkle binanın arasındaki mesafe de bize verip ki direkle bina arasındaki mesafe 14 metre. Yani buradan buraya mesafemiz 14 metredir. İlk önce bize verilenlere esasen biz binanın uzunluğunu tayin edebiliriz ki binamızın uzunluğu ne kadar? Bunu nece tayin edebiliriz? Pisagor teoremine esasen tapabiliriz binamızın uzunluğunu nece? Ece bu direkle burası arasındaki mesafemiz 14 metre ise hemen hattı burada da seçebiliriz. Burada da aynı şey. Direkle binamızın arası 16-14 metre. Burada bir düzbucaklı şu zamanla mevcuttur. İki tane katetimiz var. Pisagor teoremine göre katetlerin kvadratlarının cemi beraber olmalıdır. Katetimizin kvadratı. Bura bilmirəm. Bura bir x yazıram. Demek x'in kvadratı. 3'te gel 14'ün kvadratı bize verməlidir 50'nin kvadratı. Tabii ki bu ədədlerin kvadratlarını bilmeye məcbur değiliz. Ona göre biraz sadeleştirmeye yatabiliriz. X kvadratımız beraberdir. 50'nin kvadratı çıkılsın. 14'ün kvadratı. Buradan 50'nin kvadratı çıxsın, 14'ün kvadratını müxtəsər vurma düsturu kimi açıram. X kvadratımız bərabərdir, A çıx B vurulsun A plus B. Yəni 50'dən 14'ü çıxdım, 36 vurulsun, 50'nin üzerine 14 gəldim, 64. Onda X'imizin qiymət bərabərdir, kök altında 36 vurulsun, 64'e. Kök altında 36'dan çıxdı 6, 64'dan da çıxdı 8. Altında 8'e vurdu, 48. Yəni buradakı x-imizin qiyməti 48-imiş. Buranı tapdıq. Buradan buradakı məsafəmiz 48-dir. Digər məsafəni də biz bilirik nəyə bərabərdir. Dirəyin uzunluğuna bərabərdir. Bu hissəmiz paralel xətlərə əsasən bərabərdir. Deməli, buranın uzunluğu oldu 10 metr, yuxarı hissənin uzunluğu oldu 48 metr. Mən şəkili biraz pis çəkmişəm deyinə belə bir anlayış olur ki, bura daha qısadır, yoxsa da şəkil pisdir. Yuxarıdakı uzunluğu oldu 48, aşağı oldu 10. Yəni dirəyimizin ümumi hündürlüyünü bizə verməsələr də təyin edirik ki 58 metrlik bizim binamızın hündürlüyü. Amma işimiz bundan bitmir. Sualın ikinci hissəsi var. Deyir ki, dirək ilə bina arasındakı məsafə 16 metr artırsaq, lakin kabelin uzunluğunu dəyişdirməsək, dirəyin hündürlüyü nə qədər artırmalıyıq? Bu şəklimizi bir silək, yeni bir şəkil seçək və buradakı məlumatlarımızı silək, yanından seçək, qarışıqlıq olmasın. Ah. İndi bu binamızda bir dəyişiklik yoxdur. Binamız yenə eyni binadır. Sadəcə bina ilə dirəyin arasındakı məsafəni artırırlar biraz. Nə qədər artırırlar? 16 metr. Bayaqdan 14 metr idi. 16 metr artdıqsa bundan bura 30 metr. Və kabelin uzunluğunu da dəyişmirik. Yəni buradan bura kimi məsafəmiz yenə 50 metr. Dirəyə kimi olan məsafəmiz 50 metr. Amma dirəyin hündürlüyünü bir dəfə ümrəm nəyə bərabər? Yenə eyni məntiqə əsasən gedə bilərik. Pisagor teoreminə əsasən. İlk öncə mən nəyə tapmağa çalışıram? Burada bir düz xətt çəkirəm yenə. Buradan bura kimi uzunluğumuz direktlə binanın arasındakı məsafə 30. Buradakı hissəni onda təyin edə bilərik. Bayaq yazdığımız kimi. Amma bu dəfə qiymətlərimiz daha asandır. X-in kvadratı 30-un kvadratı 50-nin kvadratına bərabər olur. Bunu 3, 4, 5 kimi də fikirləşə bilərik. Yəni 3-ün kvadratının üzərinə 4-ün kvadratı gələndə ən məşhur üçbucaq bizə verir 5-in kvadratını. Sadəcə elə bir sıfırla əlavə ediblər. Eyni şəkildə də 30-un kvadratı, yəni 900-ün üzərinə 40-ın kvadratı 1600 gələndə əldə edirəm 50-nin kvadratı 2500. Yəni x-in qiymətinin 40 olduğunu mən bilirəm. Tapdıq. Bayaq əldə eləmişdik ki, ümumi binamızın uzunluğu 58 metrdir. Buradan bura kimi məsafəmiz 40 metrdirsə, deməli digər qalan məsafəmiz ümumilikdə 18 metrdirmiş. Bu 18 metrimiz bizim dirəyimizin uzunluğu bilir. Buraya yani 18 metre imiş. Yani dirəyimizin uzunluğu olmalıdır 18 metre. Ama gelip cevabı 18 olarak götürmürük. Çünkü sualda bizden başka bir şey soruşmuş. Dirəyin hündürlüğünü ne kadar artırmalıyız? Dirəyimiz evvelce 10 metre idi. 8 metre artırsa olacak 18 metre. Kesinlikle növbəti sualımız 86. suala. Yine analogiya ait bir sual nesli. Torpaq sürüşmə necə bir əlaqə var? Torpaqla bağlı təbiət fəlakəti sürüşmə adlanır, yəni torpaq sürüşməsi. Qarla bağlı təbiət fəlakəti də eşitmişik yəqin ki, qar uçqunu. D variantımız doğru versiya.
Daha sonra baxaq 87-ci sualımıza. 87-ci sualda nə deyir? Aşağıdakı sırada bu simvoldan işarəsindən aşağıdakı ilk işarədən, aşağıdakı üçüncü işarədən, yuxarıdakı ilk işarədən, aşağıdakı ikinci işarəni tap. Biraz qarışıq görünə bilər, amma bir-bir getsək cavablandırmağa çalışacaq. Deməli, bu simvolumuzda bir-bir cümlə deyir. Bu simvoldan aşağıdakı ilk işarədən, bundan aşağıdakı ilk işarəmiz söhbət edir burada. İlk işarədən, aşağıdakı üçüncü işarədən. Yəni bundan aşağıdakı üçüncü işarəmiz. Bir, iki, üçüncü işarə. Bundan söhbət gedir. Yuxarıdakı ilk işarədən. Bu düz bucaqdan yuxarıdakı ilk işarəmiz söhbət buradakı fiqurdan gedir. İlk işarədən nə deyir? Sondakı hissəni görə bilmirəm. Aşağıdakı ikinci işarəni tap. Buradan aşağıdakı ikinci tap var. Bir, iki. Yəni söhbət gedir bu altı bucaqdan. Doğru cavabımız oldu. Y variantı. Bir-bir özümüz vergüllər əlavə edərək bütün sualları rahatlıqla cavablandıra bilərik. Növbəti sualımız 88-90-cı suallarımız yenidən mətn mühəndisliyi tərəfindən aiddir. Tez verilən məlumatları oxuya görə nə demişik? A, B, C, D, E, F, G adlı şəxslər binanın eyni blokunda 1, 2, 3, 4, 5, 6, 7, 8 nömrəli mənzillərdə yaşaymışlar. Onlardan 5 tənəsi, yəni psixoloq, hakim, jurnalist, mühəndis və tərcüməsi vəzifələrində işləyirlər. Qalan 3 nəfərimiz isə tələbələrdir. Sonra da kimin harada yaşadığı haqqında bizə məlumat verir. Buradakı blokumuz biraz kiçikdir. Bir dənəsində mən aşağıdan çəkim biraz daha böyüyünü bütün məlumatları yaza bilmək üçün. Ondan sonra da verilən məlumatları analiz edəcəyik. Bu şəkildə qeyd elədik. Bu bizim blokumuzdur. Nömrələrini tez yazsam bitirərik. Daha sonra da suallarımıza baxaq. Bura 1, 2, 3, 4, 5, 6, 7, 8. Yazdıq bitirdik. İlk cümləmiz nədir? Tələbələr 4, 5, 7 nömrəli mənzillərdə yaşayırmışdır. 4-ə də yazıram tələbə, 5-ə də yazıram tələbə, 7-ci yerdəki yerə də yazdım tələbə. Bunları təyin edirik. Deməli, 1, 2, 3, 6, 8-də də bu bayaq sadaladığımız 5 nömrəli peşənin yiyəsi yaşayır. Daha sonra ikinci cümləmi oxuyun. Jurnalist cüt nömrəli mənzildə yaşayır və onunla eyni mərtəbədə yaşayan şəxs tələbə deyil. Aha, jurnalistimiz cüt nömrələrdirsə, ya 2-də, ya 6-da, ya da 8 nömrəli mənzildə yaşayırmış. İndi baxıram, 6 və 8-də yaşaya bilməzlər. Nəyə görə? Çünki 6 və 8-də tələbələr qalır, həmin blokda. Bizə deyir ki, eyni mərtəbədə tələbə ilə yaşamış. Deməli, jurnalist yaşayırmış ikinci mərtəbədə. İkinci yerə yazdım, jurnalist. Su. Daha sonra nə deyir? F və A eyni mərtəbədə yaşayır və B-nin yaşadığı mənzil nömrəsi F-dən, D-nin yaşadığı mənzil nömrəsi isə A-dan 2 dəfə böyükdür. Qıraqdan tez yazaraq qarışdırmamaq üçün. F-dən A eyni yerdə yaşayır. Sonra deyir ki, B-nin yaşadığı mənzil nömrəsi F-dən 2 dəfə böyükdür. Yəni, B-nin yaşadığı mənzil nömrəsi bərabərdir 2F-ə, D-nin yaşadığı mənzil nömrəsi isə A-dan 2 dəfə böyükdür. D də bərabərdir 2A-ya. Şimdi buna əsasən F ilə A-nın biz hansı mərtəbələrdə yaşadığını təyin etməyə çalışırıq. Baxın, F 7-8-də ola bilməzsə, nəyə görə? Onun da B ilə D 14-16-da olardı, hələ bir mənzilimizdə yoxdur. F-dən 6, 5 və 6-cı mərtəbələrdə də yaşaya bilməzsə, bir, B ilə D 10-da olmalıdır, 10 və 12, hələ bir mənzilimiz yoxdur. F-dən A 1-ci və 2-ci mərtəbələrdə də yaşaya bilməz. Nəyə görə? Əgər biri, biri 2-də olsaydı, misal üçün F 1-də olsa, B olmalıdır 2 vurulsun 1 2-də. Ama B'miz de 2'de, A'mız da 2. mertebede yaşaya bilmezler. Yani F ve A'nın yaşadığı mertebeler benzinden daha doğrusu 1'i 3'dür, diğer ise 4'dür. Ama hansının 3, hansının 4 olduğunu bilmirəm tabii ki. Ona göre her ikisini de yazalım. Birinci yazaq. F 3 olsa, F'miz 3 olsa onda B'mizin mertebesi olmalıdır 6. F 3 ise A'ya da kalır onda 4. mənzil. D'de 2 defa çoxdursa D'nin mənzili oldu 8. Bu bizim birinci ehtimalımız idi. Bunun tersi de olabilirdi bayağı dediğimiz kimi. Bir defa F 4. mertebede 4. mənzili olsun. A ise 3. mənzili olsun. Şimdi B F'den 2 defa çoxdursa B 8. mənzili oldu. Burada da D oldu 6. mənzili de. Burasını hele ki dəqiq bilmirik. Burada 2'den nüansımız yok. Bu birinci ihtimal, bu da ikinci ehtimalımız. Sondaki cümleye bakıram. Sondan ikinci daha doğrusu. G'nin mənzilinin nömrəsi H'nin mənzilinin nömrəsindən kiçik, Y'nin mənzilinin nömrəsindən böyükdür. Bir dənə buraları təmizləyək, bu artıq bizə EKS deyil, buradan qeyd edək verilən məlumat. Deyir ki, G'nin nömrəsi G H'dan kiçikdir, kiçikdir H'dan, böyükdür isə Y'dir. Bu şəkildə yazdıq.
İndi buralara axtomatik yaza bilmərəm. 4 dənə mənzili tapmışam. Bu A, B, F, D-ni tapmışam. Yəni 3, 4, 6, 8, 7. Bir dənəsini də tapsa Y, G, H-a avtomatik yazır. O tapdığımız harda olacaq? Bu C-yə əsasən tapacaq ki, C harda yaşayır. C haqqında bizə deyir ki, C-miz mühəndisdir. İndi C-yə baxıram. 3-də, 4-də, 6-da, 8-də yaşaya bilməz. Çünki burada yaşayanları artıq biz tapmışıq. Bu 4 dənə sadaladığımız hərflərdən biri. C-yə qalıb 5, 7 və 1, 2-ci yerlərimiz. 5, 7-də yaşaya bilməz. Çünki mühəndisdir. 5, 7-də tərəfəmizdir. İkinci mənzildə də yaşaya bilməz. Çünki ikinci mənzildə jurnalist yaşayır. C-yə sadəcə bir dənə qalır. C-yə qalır birinci mənzilimiz. Deməli, birinci yerdə yaşayan mühəndisdir. Şəxs olaraq da bu C-dir. Burada yazıram C. Bunu hətta qırmızı ilə yazaq. Qayd edə bilək. Artıq bir dənəsini tapmışam. Birinci yerdə C-miz var. Digər 3, 4, 6, 8-də tapmışıq ki, bu 4 dənə şəxsimizdir. Onda Y, G, H-a 3 dənə mənzil qalıbdır. Bunların müqayisəsini əsasən yazırıq. Hansı mənzillərimiz qalıbdır? 2 qalıbdır. Deməli, 2-də Y yaşayırmış. 5 qalıbdır. 5-də G. Sonda bir dənə də 7 qalıbdır. 7-də də H yaşayırmış. Tez gətirək yazaq. 5-də tələbəymiş. Bu oldu şəxs olaraq G. 7-də də tələbədir. Şəxs olaraq oldu H. 2-də jurnalist yaşayırdı. Bu da şəxs olaraq oldu 7. Bizim təyin edə bilmədiyimiz 3, 4, 6 və 8-ci mənzillər. 4-ü dəqiq bilirəm ki, 4-də yaşayan tələbədir. İndi tələbəmiz ya A, birinci ehtimalımızsa tələbə oldu A. İkinci ehtimalımızsa tələbə oldu F. Burada yazıram tələbə. Diğer 3 tane bizim ixtisasımız qalıbdır. Hansılar qalıbdır? Bir qalıbdır psixoloq, bir qalıbdır hakim, bir de qalıbdır yuxarıda qeyd edilir. Hamısının tərcüməsi. Bunların mənzillərinin nömrəsi neçə ola bilər? 4 ola bilməz. Çünki 4-də artıq tələbə yaşayır. Birində 3-dür, birində 6-dır, birində də 8-dir. Amma bilmirəm hansı hansıdır. Yəni təyin edə bilmədiyimiz hissələr bunlar. İndi bundan sonra 3 tane sualımıza baxaq görək bizdən nələr tələb edilmişdir. İlk sualımıza başlayaq 88-ci sualına. Hansı variantda göstərilən şəxslərin hamısı tələbələr ola bilər? Tələbələrdən iki dənəsini dəqiq tapmışam. Biri H-dır, biri G-dir. Sonuncu tələbəmiz 4-də yaşayan. 4-də yaşayan A da ola bilər, F da ola bilər. Yəni bunlardan sadəcə mı biri verilməlidir? Variantlara baxsaq hansı verilibdir? G ilə H dəqiqdir. Yanlarında ya F olmalıdır ya da A. O da verilibdir bizə D variantında. G, H, bir dənə A. 88-ci sualımız G. 89-cu sualımıza baxırıq nədir? Bizə deyir ki, tərcüməçi və psixoloqun mənzillərinin nömrələri cəmi cüt ədəd olarsa, A kimin yaşadığı mənzilin nömrəsi aşağıdakılardan hansıdır? Bayaq dediyimiz isə 3 dənə şəxsin biz hansı mərtəbələrdə yaşadığını tapmamışdır. Bunlar kimdir? Psixoloq, hakim və tərcüməçi. 3, 6, 8 olmalı. Bizə deyir ki, tərcüməçi ilə psixoloqun mənzillərinin nömrələri cəmi cütdür. Yəni deməli, biri 6 imiş, biri də 8 imiş ki, bunların cəmi olsun cüt. Onda hakimə bir dənə mənzil qalır ki, hakimin yaşadığı mənzilin nömrəsi 3-3. Doğru cavabımız olacaq B variantı. Keçdiyə sonuncu sualımıza. Sonuncu sualda nə deyir? A və B-nin mənzillərinin nömrələrinin cəmi tək ədəd olma ehtimalını tapın. Ehtimal ümumiyyətlə nə deyirik? Ehtimal əlverişli halların mümkün bütün hallara olan nisbətinə deyirik. Mümkün hallar. Bəli, bizim mümkün neçə dənə halımız var? A və B üçün. Mümkün iki dənə halımız var və ya sadaladığımız. B ya 6-dır ya da 8-dir. Yəni mümkün halımızın sayı 2-dir. Əlverişli hal bizə lazım olandır. Bizə lazım olan nədir? Aynən B-nin nömrəsinin tək ədəd olmasıdır. Birinci ehtimalına baxaq. Birinci ehtimalda aynən B. Biri 4-dür, biri 6-dır. Cəmi oldu cüt. Bu bizə əlverişli hal. İkinciyə baxıram. A 3-dür, B 8-dir. Bunların cəmi oldu tək ədəd. Aha. Yəni əlverişli halımız ikinci hal idi. Bir dənədir. Ümumi halımız isə 2 dənə. Nisbətimiz oldu 1 bölünsün 2. Doğru cavabımız olacaq A variantı. Keçidləyə son 5-limiz açıq tipli suallara. 91-ci sualımıza baxaq nə deyilmiş. Bir A, B, C natural ədədlərdir. Bu şərtlər verilibdir ki, A çıxılsın 1, B, C ədədlərinin hər biri 2-yə, A, B çıxılsın 1, C ədədlərinin hər biri 3-yə, A, B, C çıxılsın 1 ədədlərinin hər biri isə 5-yə qalıqsız bölünür. Bizdən də A, B, C-nin ən kiçik qiymətini soruşur. Ah, bir-bir təyin eləməyə çalışacağıq. A-nın ən kiçik qiyməti nə ola bilər? B-nin, C-nin bu şəkildə davam edir. Bir-bir sırayla başlayaq. A-dan başlayaq. Birinci normallara baxalım. Çıxılsın birə baxmayalım. A elə bir ədəd olmalıdır ki,
Həm 3-ə qalıqsız bölünsün, həm də 5-ə qalıqsız bölünsün. Ən kiçik qiymət. 3-ə 5-ə qalıqsız bölünən ən kiçik qiymətimiz 15-dir. Baxın görün birinci şərtdə ödəyirmi? 15 çıxılsın 1. Yəni 14 2-ə qalıqsız bölünüb bə. Deməli, A-nın ən kiçik qiyməti oldu 15. Bunu təyinləyək. Biz keçək B-yə. Yəni B-nin sadə olan versiyalarına baxaq. Birinci və üçüncü şərtinə baxaq. Bunun üçün nədir şərtimiz? B-miz 2-yə və 5-ə qalıqsız bölünür. 2-yə və 5-ə qalıqsız bölünən ən kiçik ədədimiz 10-dur. Baxıram görüm ikinci şərtimiz ödəyirmi? B çıxılsın 1. Yəni 9 3-ə qalıqsız bölünür və tamamilə doğru. B-mizin də deməli ən kiçik qiyməti oldu 10. Bir dənə də C-nin ən kiçik qiymətini tapsaq işimiz bitəcək. C haqqında nə deyir? C-miz 2-yə və 3-ə qalıqsız bölünməlidir. 2-yə və 3-ə qalıqsız bölünən ən kiçik ədədimiz oldu 6. Sonuncu şərt ödəyirmi? 6 çıxılsın 1 ədədi 5-ə qalıqsız bölünür. Bəli, 6-dan 1 çıxılan 5, 5, 5-ə qalıqsız bölünür. Yəni C-nin ən kiçik qiyməti oldu 6. Sualda da bizdən bu üçünün cəmini soruşur. Üçünün cəmi də bizə verəcək 31. Keçdiyik növbəti 92. sualımıza. Kiçik proqram sualı. Nədir? K, L, N, N bir-birinə və sıfırdan fərqli rəqəmlərdir. N ala biləcək qiymətlərin cəmini tapmağa çalışır. Proqram mövzusunda belə bir qayda demişdik ki, 3 rəqəmli ədəddən onun rəqəmləri tərs olan 3 rəqəmlərdən çıxdıqda alınmış 3 rəqəmli ədədin onluq mərtəbəsi həmişə 9-dur. Təklik və yüzlük mərtəbələrinin cəmi də həmçinin 9-a bərabər olur. Və burada dediyimiz qayda birə bir ödür. 3 rəqəmli bir ədədimiz var. K, L, N. Sıfırla rəqəmlər tərsi. L, M, L, K. Alınmış 3 rəqəmlərin onluğu, yəni K-mız olmalı 9, həmişə belədir. Təkliklə 100-ün cəmi də olmalı 9. Təkliyimiz 2-dirsə, deməli 100-ümüz olmalıdır 7. Yenə tapdığımız qiymətləri tez qıraqdan yazaq. Deməli, N-in qiyməti oldu 7, K-mızın qiyməti oldu 9. Bir də belə bir nüans demişdik ki, yüzlüklərin fərqi, yəni K çıxılsın M, həmişə bərabər olmalıdır. Buradakı rəqəmin üzərinə 1 gəlməlidir. Ən soldakı rəqəmimiz neçədir? 7. 7-nin üzərinə 1 gəlirəm, 8. Yəni K çıxılsın M fərqi də 8-ə bərabər olur. K-mızın qiyməti 9-dursa, onda M qiyməti 1 olmalıdır ki, 9-dan 1 çıxım, 8 ala bilir. M-in qiymətini də yazacağım. 1. Yəni N-in, M-in, K-nın dəqiq qiymətlərini tapa bilirik. N-in qiymətləri isə bunlardan fərqli hər bir şey ola bilir. Yəni misal üçün deyirəm. Yazaq K-nın qiyməti 9-dur. Elə bunlardan fərqli bir şey yazıram 6. M-imiz neçədir? 1. Çıxıram bunun tərsini. 169. 1-dən 9 çıxar demək olur. 13-dən getdim. 11-dən 9 çıxdım. 2. Burada qaldı 5. 5-dən 6 çıxa bilmirəm. 13-dən gedib 1 vahid alıram. 15-dən 6 çıxdım. K-mız olur 9. Burada da qaldı 8. 8-dən də 1 çıxdım. 7. Dediyimiz hər şey ödür. Həmişə belə. N 7 olacaq həmişə, K 9 olacaq, M də həmişə olacaq. N-in qiyməti də bunlardan fərqli bütün rəqəmlər ola bilər. N-in qiymətlərini tapalımda L-imiz ola bilər. 0, 10-su da ola bilməz. 0-dan fərqli rəqəmlərdir. 10-su cəmi də bir təsir eləmir. L-imiz 2 ola bilər. 3 ola bilər. 4 ola bilər. 5 ola bilər. 6 ola bilər. 7 yaza bilmərik. Artıq N-ə 7 demişik. Bir də L-imizin qiyməti 8 ola bilər. 9-u yaza bilmərəm, çünki artıq sayı 9 demişik. Götürüb bunları toplasaq, 2-nin üzərində 3 gəldi 5, 4 gəldi 9, 5 gəldi 14, 6 gəldi 20, 8 də gəldi 28. Yəni elin ala biləcəyi qiymətlərin cəmi ümumilikdə 28-dir. Növbəti keçid eləyək 93-cü sualımıza. Olduqca maraqlı suallardan biri idi sınaqda olan. Nədir? Kamalət birdən minə qədər bütün ədədləri ardıcıl olaraq yazmaq qərarına gəlir. Bu şəkildə yazır. Yəni heç bir boşluq olmadan 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, daha sonra 10, 11 bitişik hamısını eyni şəkildə yazır. Deyil, yazdığı düzlükdə ilk dəfə 635 ədədini gördükdə vaxtının çatmayacağını anlayıb ardıcılları bəyandırır. Kamalə ümumilikdə neçə dəfə 8 rəqəmindən istifadə etmişdir? Aha, burada bir dənə hissəni qaçıb olmalıdır. Yəni ilk dəfə 635 ədədini elə 635-i yazanda görmür. Daha əvvəllərdə də görmüş olur. Necə? Misal üçün deyirəm, sadə bir nümunə deyim. 131 ədədini ilk dəfə harda görmüşdür deyə bir sual olsa, 131 yazanda görmürəm. Burada da görürük də. 12-dən sonra 13 yazıb, sonra da 14 yazanda burada 131 ədədimiz əmələ gəlibdir. Yəni belə bir şey yoxdur ki, 131-i görmək üçün 131 dənə ədədini yazaq bilir. Daha əvvəllərdə görmüş oluruz. 635 üstündə eyni şey keçərlidir. 635-i gedib 635-də yazmazdan əvvəl də görürük.
Harda gördü yer ben? 355. Sonra 356, 357 yazan da görmüş olur. Bak burada işte 635'imiz artık var. Yani ilk defa burada görmüş olacak. Yani harda görmüş oluruz? 356, 357 yazan. Yani 357 götürelim. Çünkü bizden 8 tane gelmeli soru. 357 yedi Allah'ın 8'e gelmeli biz istifade etmemiş. Yani sualda bizden dolay yoldan 1-357 adetler arasında neçe defa 8 rəqəmlə istifadə etmişik, onu soruşur. Bunlara baxaq, bunu intervallara bölüb tapa bilərik. 1-dən 99-a kimi, 0 istisna olmaqla bütün rəqəmlərdən 20-dən istifadə olunur. Növbəti 100-dən 199-a kimi. Burada 1 istisna olmaqla bütün rəqəmlərdən 20 dəfə istifadə olunur. 1-dən isə 120 olur. Çünki 1 bütün elə ədədlərin özünə var. Daha sonra biz 18 lazımdır. Əlaqələndirmə bu hissə bizi. 200-dən 299-a kimi. Yenə 2 istisna olmaqla bütün rəqəmlərdən 20 dəfə istifadə olunur. Növbəti 300-dən sonraki 357-yə kimi olan hissəni də barmaqdan yaza bilərik. Hansılarda istifadə edirik? 308-də, 318-də, 328-də, 338, 348. Artıq 358 yazdım mən, çünki 58 görmüşəm. 357-də dayanıb. Neçə dənə oldu? 1, 2, 3, 4, 5. Yəni bu aralıqda 5 dənə biz istifadə edirik. Ümumilikdə biz neçə dənə 8 rəqəmini istifadə eləmiş olduq? 20, 20, 25. Bunları götürsəmliyirik. Ümumilikdə 65 dənə 8 rəqəmindən istifadə edirik. Keçiriyə 94. sualımıza. 94. sualımız aşağı fiyatlara aid bir sualdır. Amma sualımızın nə şərti? Yəni A operatoru B-nin hesablamaq üçün. Deyir ki, əgər A-nın qiyməti B-dən böyüksə, gətir B-ni də hesabla. Əgər B-nin qiyməti A-dan böyüksə, ikinci ifadədə hesabla. A B-yə bərabərdirsə, ikinci ifadədə hesabla. İşte, dediyini əməl et. Riyaziyyatdan bildiyimiz kimi ilk öncə mötərizələrin qiymətini hesablamaq lazımdır. Yəni birinci hesablayaq 6 3-a 8 operatorunun qiyməti nəyə bərabərdir? 6 8-ə baxın. Sağ tərəf B, sol tərəf A. Yəni B-miz A-dan böyükdür. B A-dan böyükdürsə gətirib ikinci ifadədə hesablamalıyıq. Nəyə bərabərdir? 2 B çıxılsın A. Yəni 2 vurulsun 8, çıxılsın 6. 2-ni 8-ə vurdum 16, 6-da çıxdım 10. Yəni 6 operator 8-in qiymətini tapdım 10. Sürüşdürüb yerinə yazıram 10. Bir dəfə də sağ tərəfdəki mötərizəni hesablayaq. 18 operator 5-in qiymətini hesablayaq. Bu dəfə baxıram A B-dən daha böyükdür. A-mız B-dən böyükdürsə birinci ifadəni hesablamalıyıq. Bu nəyə bərabərdir? B kvadrat. Yəni 5-in kvadratı. Çıxılsın A 18, üstə gəlsin 3. 25-dən çıxdım 18, 7, üzərinə də 3 gəldim. Bu ifadənin qiymətini aldım 10. Sağ tərəfdə 10 oldu, son tərəfdə 10 oldu. Yəni bizdən istəyir ki 10 operatorun 10 qiymətini hesablayaq. Bu dəfə baxıram A-mız B-yə bərabər. Yəni sonuncu veriləndə hesablamalıyıq. A B-yə bərabərdir. Bu ifadə nəyə bərabərdir? A vurulsun B. Yəni 10 vurulsun 10. Çıxılsın A üstə gəl B. Yəni 10 üstə gəl 10. 10 10-a vurduq 100. 100-dən də 20 çıxıram. Yekun cavabımız olacaq 80. 80 bizim doğru cavabımız oldu. Sonuncu suala keçirik. Sonuncu sualda anagrama aid bir sual nümunəsidir. Birinci sol tərəfdəki sözlərimizi düzəltməyə çalışaq. Birinci sözümüz dövlət idi. Dövlət. İkinci sözümüz peşə. Üçüncü sözümüz isə milliyyət. İki millət. İndi sağ tərəfdəki sözləri də düzəldəndən sonra uyğunlaşdırmaya çalışa bilərik. İlk sözümüz İndoneziya. İndoneziya. İndoneziya təbii ki bilirik ki dövlət. Yəni A gedəcək birincisi. Sonra B variantındakı sözümüz zərgər. Zərgər. C variantındakı sözümüz pedaqoq. D variantındakı sözümüz Belçikalı. Belçikalı. Y variantındakı sözümüz ise Almanya. Almanya. Bütün sözler düzeltmenden sonra uygunlaştırmanı aparabilir. 1, 2, 3. Demek İndonezya A variantı dövlət aiddir. 1'e yazdım A. B variantı zərgər, bilirik ki peşədir. 2'ye yazıram B. C variantı pedagog, həmçinin peşədir. Yazıram 2'ye B, C aid oldu.
Beltikalı. L varsa bu millət bilir. 3 ayda oldu D. Axırıncı sözümüz Almanya. Bu da dövlət bildirildi. Bu da həmçinin bilinciyə aiddir. Beləliklə, bu sınağımızın da sonuna gəldik. İmtihanın əvvəl son sınağımız idi bu kursumuzda keçirilən. Hər kəsə imtihanda uğurlar arzu edirəm. Ümid edirəm, nəticələriniz gözləntilərinizdən də daha yüksək olar.